Tofiq Abbasov, Azərbaycan televiziyası. Hörmətli Prezident, ilk növbədə istəyirəm həmkarların öz adımdan sizə dərin təşəkkürümüzü bildirək ki, bizim üçün bugün vaxt ayırmışsınız. Bizim üçün bu çox önəmli görüşdür. Çünki adətən siz bütün müsahibələrinizdə elə məqamları, elə motivləri səslendirirsiniz ki, onlar həm ölkə daxilində gedən proseslərə aydınlıq gətirir, digər tərəfdən biz o aldığımız məlumatlarla bölüşürük, ictimai qüvvələrlə, dünyada gedən proseslərlə, müsbət və mənfi təsirlərlə bağlı bütün səbəbləri və onların ətrafında olan təsəvvürləri düzgün qəbul etməyə imkanları yaradırsınız bizim üçün. Ona görə biz sizə bir daha artıq dərəcədə minnətdarıq. Cənab Prezident, təbii ki, ilk növbədə bizi 2022-ci ilin nəticələri maraqlandırır, yəni sizin belə deyək, təhlilinizdə, çünki il asan il deyildi. İlk növbədə post-müharibə və post-pandemiya məziyyətləri gündəmdə idi. Digər tərəfdən sizin rəhbəriniz altında gedən islahatlarla bağlı biz çox müsbət tendensiyalara şahid olduq. Çünki dünyada qlobal tənəzzül mövcuddur, ancaq buna baxmayaraq Azərbaycan qabaqlayıcı tədbirlərlə o təsirləri minimuma indirdi, bəzilərini ümumiyyətlə neytrallaşdırdı və biz həm də artım əldə etdik və bunu tək biz demirik, Azərbaycan mənbələri demir, həm də xarici mənbələr təsdiqləyirlər. Ona görə də bu proseslərin əlbəttə ki, hamısının davamı gözlənilir və yeni prioritetlər haqqında danışmağa da böyük ehtiyac var. Çünki 2023-cü ildə asan olmayacaq, biz bunu hiss edirik və istərdik ki, bax, bu məsələyə siz münasibət bildirəsiniz və iqtisadi artımla bağlı, sonra yeni gözləntilərlə bağlı öz fikirlərinizi bizə söyləyəsiniz. Əlbəttə, 2023-cü ilin uğurlu olması üçün biz hamımız fəal çalışmalıyıq. Keçən ilin əvvəlində də mən Azərbaycan media nümayəndələri ilə görüş zamanı fikir bildirmişdim ki, ümid edirəm ki, 2022-ci ildə qarşıda duran vəzifələr yerinə yetiriləcək və bütövlükdə buna biz nail olduq. Və bugün 2023-cü ilin əvvəlində bu görüş zamanı da əlbəttə ki, bu məsələlər haqqında danışacağıq. Yenə də ümidliyəm və ümidimin səbəbləri var. Çünki Azərbaycanın post-müharibə dövründə göstərdiyi mövqeyi və beynəlxalq miqyasda əldə etdiyi uğurlar bunu deməyə əsas verir. İkinci Qarabağ müharibəsindən sonra bizim əsas vəzifəmiz, bizim şanlı hərbi qələbəmizi siyasi müstəvidə də təsdiqləmək idi. Biz dərhal işə başladıq, çünki yaxşı başa düşürdük ki, əgər biz siyasi sahədə bu qələbəni təsdiqləməsək, bu qələbəni dünya ictimaiyyətinə qəbul etdirməsək, müəyyən problemlərlə üzləşə bilərik. Və dərhal fəal işə başladıq və hesab edirəm ki, bugün artıq müharibədən 2 il keçəndən sonra tam əminliklə demək olar ki, müharibənin nəticələri dünya tərəfindən qəbul edilib, Azərbaycanın haqlı olması bir daha təsdiqlənib və müharibənin sonunda yaranmış vəziyyəti biz daha da möhkəmləndirməliyik. Yəni, öz mövqelərimizi daha da gücləndirməliyik və son 2 il ərzində həm beynəlxalq əlaqələr müstəvisində, həm ölkə daxilində biz istədiyimizə nail ola bilmişik. Və bugün sir deyil ki, Azərbaycan dünyada çox etibarlı və ciddi tərəfdaş kimi tanınır və Azərbaycan o ölkələrdəndir ki, öz sözünü açıq deyir, müstəqil siyasət aparır və əlbəttə ki, bunun təməlində həm hərbi gücümüz dayanır, şanlı qələbəmiz dayanır. Çünki mən bunun canlı şahidiyəm ki, müharibədən sonra onsuz da Azərbaycan siyasətinə olan müsbət münasibət daha da artdı. Yəni, bizə olan rəğbət daha da artdı. Çünki dünyanın siyasi elitası yaxşı başa düşür ki, biz nəyin bahasına bu qələbəni əldə etdik, hansı risklərə getdik və hansı qüvvələrlə mübarizə aparırdıq və bugün də aparırıq. Yəni, müharibə bitsə də mübarizə hələ davam edir
və əminəm ki, biz qalib gələcəyik, çünki biz haqq yolundayıq və bizim həm hərbi, həm siyasi gücümüz, o cümlədən iqtisadi müstəqilliyimiz bizim gücümüzü əlbəttə ki, artırır. 2022-ci ilin yekunları ilə bağlı mən geniş danışsam, onda qalan suallara yer qalmayacaq. İlk növbədə hesab edirəm ki, bizim iqtisadi nailiyyətlərimiz haqqında demək lazımdır. Çünki bu sıradan olan məsələ deyil. Dünya elə postpandemiya dövrünə təzə-təzə uyğunlaşır. Bir çox ölkələrdə, o cümlədən Azərbaycanda kəskin qiymət artımı müşahidə olunur. Bizim də iqtisadiyyatımız dünya iqtisadiyyatının bir parçası olduğu üçün əfsuslar olsun ki, biz də bu mənfi təsirə məruz qalmışıq. Ancaq sosial layihələrlə, sosial proqramlarla biz çalışırıq ki, bu dünya üçün böhranlı vəziyyəti xalqımız üçün yüngülləşdirək və bu yaxınlarda imzaladığım çox geniş sosial paket bir də bunu göstərir. Yəni, müharibədən təzə çıxmış ölkə özü də ərazisinin 20%-i tamamilə dağılmış vəziyyətdə olan ölkə əgər sosial sahədə bu qədər vəsait ayırırsa, deməli bizim sosial siyasətimiz dəyişməz olaraq qalır və əlbəttə ki, bizim iqtisadi gücümüzü göstərir. Çünki biz bütün işləri öz hesabımıza edirik. Mən bunu artıq səsləndirmişəm. Biz müharibədən sonra heç kimdən yardım almamışıq. Sadəcə olaraq iki ölkə, Özbəkistan və Qazaxıstan, bu ölkələrin prezidentləri öz təşəbbüsləri ilə Füzulidə 2 məktəbin tikintisinə artıq belə bir təşəbbüs göstərmişlər. Bundan başqa biz heç bir yerdən 1 manat yardım almamışıq. Ona görə iqtisadi müstəqillik mütləq güclənməlidir. Və keçən il bizim ümumi daxili məhsulumuz rekord həddə çatıb. Son dəqiqləşdirilmiş məlumata görə 134 milyard manata çatıb. Bu da təxminən 80 milyard dollara bərabər olan rəqəmdir. Və əlbəttə ki, həm xarici ticarət artıb, 50 milyard dolları ötüb. Xarici ticarətin müsbət saldosu 25 milyard dollar təşkil edir. Yəni, iqtisadiyyatla məşğul olanlar bilirlər ki, bu nə deməkdir. Və eyni zamanda bizim xarici borcumuz azalıb. Həm mütləq rəqəmlərlə 7 milyard dollardan aşağıdır. Həm də ki, ümumi daxili məhsula nisbətdə təbii ki, kəskin azalıb. Əgər keçən ilin əvvəlində xarici borcumuz ümumi daxili məhsulun 17%-ni təşkil edirdisə, keçən ilin yekunlarına görə bu 9,5%-a düşüb. Yəni, müqayisə üçün deyə bilərəm ki, bir çox inkişaf etmiş ölkələrdə bu 100%, hətta 130, 150%-dir. Bu nədir? Odur ki, biz iqtisadi cəhətdən müstəqilik. Biz indi əgər istəsək, yenə də beynəlxalq maliyyə qurumları ilə kreditlərin cəlb edilməsi ilə bağlı işlərə başlaya bilərik. Əslində başlamışıq. Çünki həm Dünya Bankı ilə, həm Avropa Yenidən Qurma və İnkişaf Bankı ilə icraatda olan layihələr demək olar ki, başa çatır və hər iki dünyanın aparıcı maliyyə qurumunun yüksək vəzifəli nümayəndələri Bakıda olmuşlar keçən il və aparılan müzakirələr zamanı yeni istiqamətlər müəyyən edildi. Yəni, mən tam əminliklə deyə bilərəm ki, limitsiz biz xarici kreditlərin cəlb edilməsində heç bir problem görməyəcəyik, amma hələ ki buna böyük ehtiyac yoxdur. Ona görə bax, iqtisadi və sosial sahə həmişə paralel getməlidir. O ölkələrdə ki, ancaq iqtisadi sahəyə diqqət verilir və sosial sahə kənarda qalır, orada insanlar iqtisadi islahatlardan çox böyük əziyyət çəkirlər. Bizim isə məqsədimiz ölkəni gücləndirmək və hər bir vətəndaşın həyatını daha da yaxşı etməkdir.
Nərmin Salmanova, İctimai Televiziya. Cənab Prezident, 2022-ci il Azərbaycanda əhalinin maddi rifah halının gücləndirilməsi istiqamətində addımlar. Sizin də qeyd etdiyimiz kimi, məhz iri həcmli sosial paketlərin tətbiq edilməsi ilə yadda qaldı. Bununla belə dünyada yüksək qiymət artımı və inflyasiya müşahidə olunmaqdadır. Təbii ki, bu da Azərbaycana təsirsiz ötüşmür. Bəs bu təsirlərin azaldılması istiqamətində, xüsusilə də az təminatlı əhalinin sosial rifah halının gücləndirilməsi, onlara dəstək verilməsi istiqamətində hansı addımlar atıla bilər? Bəli, mən qeyd etdiyim kimi inflyasiya bugün bütün dünyada ciddi bir problemə çevrilib. Hətta inkişaf etmiş qərb ölkələrində ki, orada adətən inflyasiya 1%-dən, yəni maksimum 1.5%-dən yüksək olmurdu. Bugün inflyasiya 10%-i üstələyir. Və Azərbaycandakı inflyasiya ithal edilmiş inflyasiya. Çünki biz əlbəttə ki, dünya iqtisadiyyatının bir parçası olduğumuz üçün bir çox malları ithal edirik. Və bu istiqamətdə də çalışırıq ki, ithalı əvəzləyən yerli istehsal daha geniş vüsət alsın, amma hələ ki, təbii ki, ithaldan asılıyıq. Ona görə inflyasiya Azərbaycana ithal edilib, əgər belə demək mümkündürsə. Və keçən ilin nəticələrinə görə 13-9% təşkil edir. Yəni, bu ithal edilmiş inflyasiya ilə bizim mübarizə imkanlarımız kifayət qədər məhduddur. Halbuki, o cümlədən keçən il aparılan islahatlar nəticəsində, o cümlədən biznes mühitinin yaxşılaşdırılması, sağlam rəqabətin deməli, təşviqi, inhisarçılığa qarşı mübarizə, o cümlədən gömrük sistemində olan pozuntuların aradan qaldırılması, kadr islahatları əlbəttə ki, burada da müsbət rol oynayacaq. Ancaq bununla paralel olaraq biz ilk növbədə qeyd etdiyiniz kimi sosial rifah haqqında nəinki düşünməliydik, praktiki addımlar atmalıydıq. Ona görə minimum əmək haqqının 15% artması əlbəttə ki, inflyasiyanın fəsadlarının yumşaldılmasına hesablanıbdır və minimum əmək haqqı artıq 345 manata çatıbdır. Bu bizi qane edir? Əlbəttə ki, yox. Amma biz imkan daxilində öz addımlarımızı atırıq. Çünki bir də demək istəyirəm, bizim əsas xərclər istiqaməti Qarabağ və Şərqi Zəngəzuru bərpa etmək və ordu potensialımızı gücləndirməkdir. Bu iki əsas prioritet bizim üçün uzun illər prioritet kimi qalacaq. Eyni zamanda pensiyaçıların sosial təminatının yaxşılaşdırılması üçün minimum pensiya da artırıldı. 16.7%, 280 manata çatdı və bu proses davam etdiriləcək. Yəni, son illərin təcrübəsi onu göstərir ki, bu bir dəfə atılan addım deyil, bu müntəzəm olaraq atılan addımlardır və iqtisadi imkanlarımız artdıqca, əlbəttə ki, gələcəkdə də buna oxşar addımlar atılacaq. Ünvanlı sosial yardımın verilməsi ilə bağlı çox böyük şəffaflaşdırma işi aparılmışdır. Əvvəlki dövrlərdə bu sahədə çox böyük pozuntulara yol verilmişdir. Ehtiyacı olmayan insanlara sosial yardım verilirdi və əlbəttə ki, bunun arxasında təmənna dayanırdı. Ehtiyacı olan insanlar isə onların buna əli çatmırdı. Ona görə bu sahədə çox geniş təftiş işi aparılmışdır və bugün 60 minə yaxın ailə dövlətdən ünvanlı sosial yardım alır və ildən ilə bu yardımın məbləği artır. Yəni, bu il haradasa 460 manat bir ailəyə düşən müavinət səviyyəsindədir və əlbəttə ki, il ərzində artacaq. O cümlədən orta əmək haqqı. Biz gözləyirik ki, bu il orta əmək haqqı Azərbaycanda 900 manatdan çox olacaq və beləliklə sosial sahədə bu addımları ataraq həm ehtiyacı olan insanlara arxa dayaq oluruq, eyni zamanda biz öz siyasətimizə sadiqliyimizi göstəririk. Bir istiqamət də şəhid ailələri və müharibə əlillərinə dəstəklə bağlıdır.
Burada da geçen yıl önemli adımlar atılmıştır. Bu kategoriyadan olan 1500 ailəyə dövlət tərəfindən mənzillər verildi. 2021-ci ildə 3000 mənzil verildi. Keçən il 1500 və bu il ən azı 1500 mənzil veriləcək. Və beləliklə bugün hələ növbədə duran bu kateqoriyadan olan insanların hamısına dövlət tərəfindən mənzillər veriləcək. Məlumat üçün deyə bilərəm ki, bugünə qədər 13.000 ailə bu imkanlardan faydalanıb və bu da müharibə yaşamış ölkələr arasında bizim belə demək mümkündürsə yeniliyimizdir. Çünki bir çox ölkələrdə belə praktika yoxdur. Nə üçün biz bunu edirik? Çünki bu bizim mənəvi borcumuzdur. O ailələr qarşısında və bu borcu imkan daxilində yerinə yetirməyə çalışırıq. İkinci Qarabağ müharibəsində əlil olmuş 379 hərbçiyə ən müasir protezlər təqdim edilib, quraşdırılıb və bu proqram, yəni İkinci Qarabağ müharibəsinə aid olan proqram tam yerinə yetirilib, cəmi 2 il keçməsinə baxmayaraq və mətbuatda da bu proqramın icrası işıqlandırılıb və hər kəs görə bilir ki, bizim qazilərimiz hətta futbol oynaya bilirlər. Və əl protezləri daha mürəkkəb texnologiya malikdir və mənə verilən məlumata görə ən müasir texnologiyadan olan əl protezlərinin əl tutma funksiyası hardasa 40-a çatır. Yəni bizdə maksimum dərəcədə öz sağlamlığını itirmiş soydaşlarımıza köməklik göstərməyə çalışırıq və əlbəttə ki, bu yüksək texnologiyalı protezlər olduğu üçün onlar vaxt aşırı dəyişdirilməlidir və bütün bu proqramlar da gündəlikdədir. Yəni sosial sahə çox şaxəli sahədir. Biz məsəl üçün bura özünün məşğulluq proqramını da əlavə edə bilərik. Bu həm sosial, həm iqtisadi sahədir. Çünki bu kiçik biznesi təşviq edən sahədir. Ancaq mən buna daha çox sosial sahə kimi baxıram. Və bir neçə il ərzində belə bir təşəbbüs irəli sürüldü. Çox böyük maraq doğurdu və bugün 60.000 ailə özünün məşğulluq proqramına cəlb edilib. Və hətta biz beynəlxalq maliyyə institutlarını da bu proqrama cəlb eləmişik. Həm sosial, həm iqtisadi, həm iş yerləri, yəni bütün bu sahələri əhatə edən bir sahədir. Ona görə bu ildə istisna olmayacaq, çünki bir də demək istəyirəm, Azərbaycan sosial dövlətdir və biz bunu sözlə yox, əməlimizlə təsdiqləyirik və imkan daxilində bu ildə bu proqramlar icra ediləcək. Təşəkkür edirəm. İlqar Mişailoğlu, Real Televiziyası. Cənab Prezident, 22-ci il Azərbaycanın nəqliyyat, tranzit və logistika potensialını yüksəltdi. Rusiya-Ukrayna müharibəsini nəzərə alsaq, artıq yeni nəqliyyat istiqamətində böyük ehtiyac var. Azərbaycandan keçən orta dəhliz və məhz orta dəhliz layihəsinin inkişafında çox vacib yeri olan Zəngəzur dəhlizi ilə bağlı soruşmaq istəyərdim. Məhz bu məsələlərin reallaşma perspektivi və bu dəhlizin region üçün əhəmiyyətini necə qiymətləndirirsiniz? Biz nəqliyyat sahəsində layihələri uzun illərdir ki, icra edirik. Rusiya-Ukrayna müharibəsi bizim gördüyümüz işlərin əhəmiyyətini daha da artırmışdır. Ancaq biz bu sahəyə bir də demək istəyirəm, uzun illər böyük vəsait qoyuruq, sərmayə qoyuruq və beləliklə Azərbaycan ərazisində həm orta dəhlizlə bağlı, həm şimal-cənub nəqliyyat dəhlizi ilə bağlı bütün əsas işlər yekunlaşıb. Sadəcə olaraq indi dəmir yolunun bir hissəsini biz modernləşdiririk, xüsusilə Bakı-Yalama xəttini və ondan sonra Ələt-Astara xəttini də modernləşdirəcək. Çünki gözlənilən yüklərin həcmi indiki vəziyyətdə olan dəmir yolunun imkanlarını məhdudlaşdırır.
Çünki biz hesab edirik ki, təkcə şimal-cənub nəqliyyat dəhlizi ilə mərhələli yollarla 15 milyon tondan 30 milyon tona qədər yük daşına bilər Azərbaycan üzərindən. Yəni, bu çox böyük rəqəmdir. Hal-hazırda Azərbaycanın bütün tranzit imkanları bunun kiçik faizini təşkil edir. Ona görə şimal-cənub nəqliyyat dəhlizi orta dəhlizlə rəqabət apara biləcək layihədir. Nəzərə alsaq ki, Rusiya-Ukrayna müharibəsinin başlamasından sonra siz də qeyd etdiyiniz kimi bu Rusiya üçün əsas prioritet məsələlərdən birinə çevrilib. Orta dəhlizə gəldikdə isə bu istiqamətdə də biz ardıcıl siyasət aparırıq və bildiyiniz kimi 5 il bundan əvvəl Bakı-Tbilisi-Kars dəmir yolunun açılışını da etdik. Onu da bildirməliyəm ki, bu layihənin təşəbbüskarı da biz olmuşuq və çox çəkdi bu layihənin icrası, çünki burada həm siyasi çətinliklər var idi, bəzi böyük qərb ölkələri bu layihənin əleyhinə çıxış edirdilər və çox ciddi maneələr törədirdilər. Səbəb də ondan ibarət idi ki, bu Ermənistanı faktiki olaraq kənarda saxlayan bir layihədir. Yəni, ermənipərəstlik bu layihənin icrasında da özünü göstərdi. Yəni, biz bir neçə il itirdik. Digər problem maliyyə çatışmamazlığı idi. Çünki bu layihəyə vəsait qoymaq istəyənlər yox idi. Beynəlxalq maliyyə qurumlarına etdiyimiz müraciətlər cavabsız qalmışdır. Və sadəcə olaraq biz neftdən əldə edilən ilkin gəlirləri əldə edəndən sonra artıq özümüz bu layihəyə böyük vəsait ayırdıq. Bildiyiniz kimi 775 milyon dollar Gürcüstana kredit verilmişdir və bu layihə reallaşdı. Hal-hazırda biz bu layihənin genişləndirilməsi ilə bağlı ciddi məşğuluq. Keçən il artıq göstəriş verilmişdir və büdcədən 100 milyon dollardan çox vəsait ayrılacaq. Onun bir hissəsi artıq ayrılıb və bu dəmir yolunun ötürmə qabiliyyətini indiki 1 milyon tondan 5 milyon tona qədər biz çatdıracağıq. Amma bu da kifayət etməyəcək. Düzdür, qərb istiqamətində digər imkanlar da var, o cümlədən Gürcüstan limanları. Onlardan da əlbəttə ki, biz istifadə edirik. O cümlədən limanların biri Azərbaycana məxsusdur. Amma yenə də gözlənilən yüklərin həcminə nəzər salsaq, görərik ki, bu da çatmayacaq. Çünki keçən il mənim Orta Asiya ölkələrinin rəhbərləri ilə çoxsaylı görüşlərim olub və deyə bilərəm ki, hər bir görüşdə bu mövzu müzakirə olunurdu. Orta Asiyadan gedən yüklər üçün də yeni yollar olmalıdır və Xəzər üzərindən keçən yol çox cəlb edicidir. Həm vaxt baxımından və eyni zamanda biz bu yolu iqtisadi cəhətdən daha cəlb edici etməliyik. Müştərək tarif siyasətini həyata keçirməklə. Və burada da hesab edirəm ki, danışıqlar müsbət istiqamətdə gedir. Yəni, təkcə Orta Asiya ölkələrinin yük göndərmə potensialını nəzərə alsaq və ora gedən, Avropa istiqamətdən gedən yükləri nəzərə alsaq, görərik ki, hətta biz bütün vaxt bu layihələri icra etsək və genişləndirsək, yenə də çatmayacaq. Ona görə Zəngəzur dəhlizinin iqtisadi səmərəsi heç kimdə şübhə doğurmamalıdır. Əlbəttə, bizim üçün bu layihə təkcə iqtisadi və nəqliyyat layihəsi deyil. Bu, bizim üçün strateji bir layihədir və biz tam əminik ki, bu layihənin reallaşması bizim təbii hüququmuzdur. Və ondan əlavə bu layihənin reallaşması eyni zamanda 10 noyabr 2020-ci il üç tərəfli bəyanatda da öz əksini tapıb. Düzdür, orada Zəngəzur dəhlizi sözü yoxdur. Çünki Zəngəzur dəhlizi terminini mən ondan sonra, necə deyərlər, geosiyasi leksikona daxil etdim.
Ancaq orada açıq-aydın göstərilir ki, Azərbaycanın qərb rayonları ilə Naxçıvan Muxtar Respublikası arasında nəqliyyat bağlantısı olmalıdır və Ermənistan bunu təmin etməlidir. İndi Ermənistan bundan boyun qaçırmaq istəyir. Faktiki olaraq üzərinə götürdüyü öhdəlikləri yerinə yetirmir. 2 ildən çox, ancaq bu bizi dayandırmayacaq. Yəni, bizim üçün bu strateji layihədir və təkcə bizim üçün yox, bir neçə qonşu ölkə üçün və böyük coğrafiya üçün. Ona görə nəqliyyat sahəsində bugünə qədər görülən işlər çox güclü zəmin yaradıbdır. Bundan sonra görüləcək və artıq görülən işlər əlbəttə ki, bizim mövqeyimizi daha da gücləndirəcək. Çünki adətən açıq dənizə çıxışı olmayan ölkələr tranzit imkanlardan istifadə edə bilmirlər. Azərbaycan nadir ölkələrdəndir ki, açıq dənizə çıxışı yoxdur. Ancaq beynəlxalq logistika və nəqliyyat mərkəzinə artıq çevrilib. Bizim infrastrukturumuz, dəmir yolları, hava limanları, Ələt beynəlxalq dəniz limanı və digər nəqliyyat infrastrukturu, Xəzərdə ən böyük donanma və eyni zamanda bizim donanmamız Qaradənizdə də işləyir və mənim göstərişimlə bizim Qaradənizdəki donanmamızın sayı artırılacaq, gəmilərin sayı artırılacaq. Yəni, nəqliyyat bazarında Azərbaycan çox ciddi aktora çevrilib və əlbəttə ki, Zəngəzur dəhlizinin reallaşması bu tarixi zərurətdir. Ona görə mən dedim ki, Ermənistan istəsə də istəməsə də bu reallaşacaq. Yəni, Ermənistanda bunu yenə növbəti təhdid kimi qəbul edirlər. Halbuki belə fikrim yox idi. Sadəcə olaraq bu qaçılmazdır. Bu gec-tez olacaq və əlbəttə ki, biz istəyirik ki, tez olsun və daha tez olsun. Zəngəzurla bağlı bir məqama da toxunmaq istəyərdim. Ötən ilin əvvəlində bizə verdiyiniz müsahibədə Naxçıvanda əcdadlarınızın məzarını ziyarətlə bağlı suala cavab olaraq demişdiniz ki, bu faktı Şuşanın azad edilməsindən sonra Ulu Öndərin məzarının ziyarətinin davamı hesab etməklə doğru düşünürük. Və sitat kimi də həmin məqamı istəyərdim deyim. Siz demişdiniz ki, bəli, belədir. Mən təşəkkür edirəm ki, siz bunu belə qəbul etdiniz. Bəli, məhz bu idi mənim ürəyimdə olan fikirlərim və ürəyimdə olanları mən hələ ki deməyəcəyim. İndi icazə verin soruşum. Məhz Qərbi Azərbaycan icması ilə bağlı görüşdə dedikləriniz məhz ürəyinizdə olan idi, yoxsa hələ də demədiyiniz nələrsə var? Prinsipcə, mən hesab edirəm ki, yavaş-yavaş bu mövzu ilə bağlı biz gərək fikirlərimizi bölüşək və Qərbi Azərbaycan icması ilə görüş əsnasında hesab edirəm ki, ilin əvvəlində gətirdiyiniz o sözlərimin davamı olaraq bir qədər daha dərinə getdik. Və bugün sir deyil ki, Qərbi Azərbaycan icması uzun illər deportasiyaya məruz qalmış icma kimi öz hüquqlarından məhrum idi. Və əlbəttə ki, Qarabağ dərdi, problemi olan yerdə Qərbi Azərbaycanlıların hüquqlarından danışmaq bəlkə də vaxtından əvvəl atılan bir atəşə bənzəyə bilərdi. Amma bugün hesab edirəm ki, biz tam haqlı olaraq bu mövzunu artıq beynəlxalq arenaya çıxartmışıq. Mənim tövsiyələrim, yəni dekabrın 24-də verdiyim tövsiyələr yerinə yetirilir. Xüsusi işçi qrup yaradılıb və verdiyim bütün tapşırıqlar və eyni zamanda yerlərdən gələn təkliflər əsasında vahid konsepsiya üzərində işə biz başlamışıq və əlbəttə ki, Qərbi Azərbaycanlılar öz dədə-baba torpaqlarına qayıtmalıdırlar, onların hüququdur. Bütün beynəlxalq konvensiyalar bu hüququ onlar üçün tanıyır və biz də Azərbaycan dövləti olaraq əlimizdən gələni etməliyik ki, bu hüququ təmin edək. Yenə də mən orada da icmanın nümayəndələri ilə görüş zamanı demişdim ki, biz bunu sülh yolu ilə
etmək istəyirik və əminəm ki, buna nail olacağıq. Çünki bugün bizim məkanda, ümumiyyətcə Avrasiya məkanında monodövlətlər yoxdur. Və Ermənistan üçün də yaxşı olar ki, bu monodövlət necə deyirlər, damğasını öz üzərindən götürsün və bunun ən yaxşı və ən ədalətli yolu Qərbi Azərbaycanlıların öz doğma torpaqlarına qayıtmasıdır. Mən eyni zamanda icmanın nümayəndələri ilə görüş zamanı demişdim ki, onların deportasiyadan sonra boşaltdıqları kəndlərdə demək olar ki, həyat yoxdur. İndi video görüntülər var, digər sənədlər var, gedənlər var o kəndlərə, görürlər ki, orada hər şey dağıdılıb və həyat yoxdur. Ona görə onların ora qayıtması, yerli onların tutaq ki, evlərini zəbt etmiş, başqa yerlərdə, Qarabağda kimi zəbt etmiş ermənilərə də problem yaratmayacaq. Çünki onların ora qayıtması, orada yaşayan ermənilərin oradan çıxarılması demək deyil. Çünki o kəndlər boşdur və biz əlbəttə ki, bütün əlimizdə olan imkanlardan istifadə edəcəyik və necə ki, vaxtı ilə Qarabağ mövzusu bütün Azərbaycan xalqını birləşdirdi və biz istədiyimizə nail olduq. Eyni yanaşmanı biz burada da görməliyik. Və əlbəttə, burada media nümayəndələrinin fəaliyyətinə böyük ehtiyac var. Həm ölkə daxilində, həm xaricdə. Bu barədə də mən fikirlərimi bildirmişəm. Yəni, çox geniş proqram hazırlanır və bir şey də demək istəyirəm. Bizim bütün proqramlarımız bütün sahələrdə bir qayda olaraq icra edilir. Heç vaxt reallaşması mümkün olmayan təşəbbüslərlə biz çıxış eləmirik. Ona görə bir halda ki, bu sahədə də artıq proqramın üzərində iş gedir, əminəm ki, buna da biz nail olacağıq və tarixi ədaləti bərpa edəcəyik. Cənab Prezident, CBC teлеканалы Sənan Rzayev, icazə versiniz, mən sualımı rusça verərdim, bizim efir dili rus dilidir. Господин Президент, в прошлом году был предпринят еще несколько шагов на пути некого оказания Азербайджаном содействия, обеспечения энергобезопасности Европы, Европейского Союза. Летом 18 июля в Баку побывала президент Еврокомиссии Урсула фон дер Ляйен. Между Азербайджаном и Европейским Союзом был подписан меморандум о стратегическом партнерстве в энергетической сфере. Господин президент, я хотел бы узнать, как вы в целом оцениваете темпы реализации задуманной идеи и что сулит данный меморандум, данное сотрудничество и Азербайджану, и Европейскому Союзу как в текущем году, так и предстоящие годы. Ну, это знаковое событие в деле развития нефтегазовой отрасли Азербайджана. И визит президента Еврокомиссии, конечно, говорит о том внимании, которое Еврокомиссия и лично госпожа Урсула фон дер Ляйен уделяет этому вопросу. Вопросы энергобезопасности все последние годы занимали одно из ключевых мест мировой повестки дня. И это говорит и о том, что эта тема постоянно присутствовала в повестке дня международных организаций, различных самых представительных международных форумов. И то, как Азербайджан реализовывал проекты нефтегазовой индустрии, всегда вызывало большое уважение у наших партнеров. Но после российско-украинской войны, после начала этой войны, конечно же, вопросы энергобезопасности, они просто перепрыгнули, может быть, другие вопросы и стали на первом месте европейской повестки дня. И это объяснимо. И, конечно же, интерес к энергоресурсам Азербайджана возрос значительно. Хотя и так это было достаточно уже устоявшееся мнение о том, что Азербайджан является надежным партнером для многих стран, в том числе стран-членов Евросоюза. И возможности Азербайджана росли. Мы, как говорится, успешно делали свою домашнюю работу, ориентировались на те рынки, которые наиболее премиальные. И, естественно, с вводом в строй Южного газового коридора
мы начали поставлять газ, в том числе и в страны Европейского Союза. С учетом того, что мы ожидаем дополнительной добычу и с месторождения Шахданис, и с других месторождений, например, в этом году, если все пойдет по плану, должна начаться добыча с месторождения Апшерон, а в следующем году, опять же, если не будет никаких форс-мажорных препятствий, мы ожидаем добычу газа с месторождения Азери-Чирагюнашли, так называемый глубокий газ, deep gas. Мы планируем к 2024 году начать добычу. То есть потенциал есть, доказанные ресурсы Азербайджана известны, я их много раз озвучивал, 2,6 триллиона кубометров, но я уверен, что он будет намного больше, потому что опыт нашей деятельности на нефтяных месторождениях говорит о том, что запасы намного превышают изначальные оценки по мере бурения, по мере применения новых технологий, а газовая отрасль Азербайджана будет поставлять на международные рынки свои ресурсы как минимум 100 лет. То есть по мере того, как технологии будут развиваться, будут возможности добывать больше. Поэтому 2,6 триллиона – это минимальный доказанный уровень нашего потенциала. Поэтому с учетом того, что газопроводы все построены, естественно, мы с Европейским Союзом нацелены на увеличение поставок. Но для этого необходимы, конечно, инвестиции, собственно, в добычу, что мы и делаем. И для этого необходимо расширение существующих газопроводов. Потому что и ТАНАП, и ТАП были рассчитаны на те объемы, которые мы законтрактовали. И мы не рассчитывали на то, что будет потребность вот в такой короткой перспективе увеличения вдвое наших поставок в Европу. То, что было подписано с госпожой Урсулой фон дер Ляйен, именно это и предусматривает. Но выполнение этого меморандума, оно идет достаточно успешно. Если в 2021 году мы поставляли чуть больше 8 миллиардов кубометров в Европу, то в этом году будет около 12. А всего в этом году наш экспорт ожидается на уровне 24 миллиардов кубометров. Поэтому мы становимся уже серьезным игроком на газовом рынке, в том числе на европейском рынке. И сейчас уже думаем о расширении пропускной способности и ТАНАПа, и ТАПа. 2 раза. Для этого, конечно, уже мы в процессе консультаций с партнерами. Что касается проекта ТАНАП, здесь легче действовать, потому что мы основные участники, шейрхолдеры этого проекта, и основная финансовая нагрузка будет на нас. В ТАПе у нас 20%, поэтому там, конечно, надо больше работать по вопросам достижения консенсуса. Мы смотрели на проекты нефтегазовой сферы всегда с стратегической точки зрения, поскольку понимали, что без реализации газопроводов и нефтепроводов мы останемся со своими ресурсами как бы в замкнутом пространстве. Международные энергетические компании, они только в первую очередь смотрят на экономическую сторону вопроса, когда вкладывать инвестиции, когда расширять. То есть ожидать от международных энергетических компаний, что они вложат миллиарды в проект, который будет нужен через 5 лет, это было бы неправильно. Поэтому мы стараемся здесь совместить наше стратегическое видение, в котором мы никогда не ошибались до сих пор, с экономическими возможностями и экономической политикой, я бы сказал, наших партнеров. И сейчас в этом направлении работаем. Также открывается и уже открылись новые перспективные направления. После ввода в строй интерконнектора Греция-Болгария азербайджанский газ уже поступает на болгарский рынок, а с этого года и на румынский рынок. То есть по существу
мы идем к такой определенной версии проекта «Набуко», который, как вы помните, очень активно дискутировался многие годы, но потом оказался невостребованным. По существу, создание сети интерконнекторов, что сейчас идет очень активно, например, Греция, Болгария. Также я знаю, что ведутся работы над интерконнектором, который соединит с общей системой Сербию, и переговоры, в том числе с Сербией, по поставкам газа также начались. Поэтому сеть интерконнекторов позволит нам перенаправить газовые ресурсы на этот рынок. Если будет реализован проект ионического адриатического газопровода, он охватит еще 3 балканские страны, которые сегодня не получают азербайджанский газ. Мы начали активные переговоры с Албанией по газификации Албании, потому что Албания в данном случае это только лишь транзитная страна. В стране не существует газовой сети, и это дело достаточно затратное. И мы в данном случае, как близкие друзья и партнеры, предложили свои услуги, и сейчас идет вопрос согласования выбора места газификации, какие города будут в первую очередь газифицированы. Таким образом, если посмотреть широко на энергетическую карту Европы, и Балкан, и Западной Европы, то однозначно она соединяется между собой такими разными артериями. И это позволяет и им, и нам планировать долгосрочную стратегию. Конечно же, нельзя забывать и программу многих европейских стран по так называемому зеленому переходу, который предполагает отказ от ископаемого топлива через определенное время. Но, насколько я вижу сейчас тенденции газового рынка Европы, эта программа, конечно, она в силе, но существующая ситуация с энергобезопасностью, конечно, будет подвигать европейские структуры более реалистично относиться к энергобезопасности, и поэтому уверен, что в долгосрочной перспективе отказ от газа и нефти нас не ожидает. Спасибо. Nigar Mahmudova, Xəzər televiziyası. Mən də enerji mövzusunu davam etdirmək istəyirəm. Siz artıq qeyd elədiniz Azərbaycanın enerji potensialına tələbatın artması və bütün bunların bizim üçün, Azərbaycan üçün yeni imkanların açılması haqqında. Hansı yeni imkanlar açılır? Yəqin ki, burada sadəcə iqtisadi deyil, həm də siyasi, Azərbaycanın siyasi olaraq da gücləndirilməsindən söhbət gedir. İstərdim bu barədə sizin fikirlərinizi eşidək, cənab prezident. Yeni imkanlara geldikdə prinsip etibariyle mən bu əvvəlki sualda bu barədə cavab verdim. Daha nə etmək olar? Əlbəttə ki, biz indi bir neçə ölkə ilə enerji sahəsində danışıqlara başlamışıq. O ölkələr ki, əvvəllər bizim tərəfdaşlarımız deyildi. Rusiya-Ukrayna müharibəsinə qədər nəzərdə tutulmuş bütün layihələr demək olar ki, plan üzrə gedirdi və hər il Bakıda keçirilən Cənub Qaz Dəhlizinin məşvərət şurasında artıq Cənub Qaz Dəhlizinin sonuncu segmenti olan TAP layihəsinin də uğurla başa çatması ilə bağlı fikir mübadiləsi aparılırdı. Ancaq gələn ay keçiriləcək növbəti Cənub Qaz Dəhlizinin məşvərət şurasında yeni mövzular müzakirə olunacaq və iştirak edən ölkələrin sayı da artacaq. Məsəl üçün, biz hesab edirdik ki, TANAP layihəsinin başa çatması faktiki olaraq bu sahədə bizim əsas işlərimizin də başa çatması deməkdir. Ondan sonra sadəcə olaraq mövcud olan infrastrukturdan istifadə edərək öz qaz resurslarımızı ixrac etməliyik. Amma baxın, görün, artıq yanvar ayından biz Rumuniyaya
qaz ötürməyə başlamışıq. Rumıniya tərəfinin xahişi əsasında. Çünki il ərzində Rumıniyanın energetika naziri Azərbaycana gəlmişdi 2 dəfə və mənim Rumıniya ilin sonunda səfərim baş tutmuşdu. Bu arada bizim müvafiq qurumlarımız danışıqlar aparırdılar və interkonnektor artıq işə düşəndən sonra texniki imkan yaratdı. Yəni, texniki imkan olmadan, əlbəttə ki, biz qaz ixracatımızın coğrafiyasını genişləndirə bilmərik və texniki imkanlar Avropa məkanında bizim səlahiyyətimizin çərçivəsində deyil. Yəni, Avropa ölkələri özləri bunu edirlər və nə qədər çox bağlantı olarsa, o qədər də çox bizim potensial müştərilərimiz də olacaqdır. Mən indi vaxtından əvvəl nə isə elan etmək istəmirəm, ancaq Rusiya-Ukrayna müharibəsi başlayandan sonra bizə ondan çox ölkədən müraciətlər daxil edilmişdir. O ölkələrdən ki, indi bizim qazımızı alırlar ki, əlavə qaz təchizatı təmin edilsin və o ölkələr ki, heç vaxt bizdən qaz almırdılar, amma onlar da bu proqrama qoşulmaq istəyirlər. Və burada Azərbaycanın rolu təbii ki, artır və biz də əlbəttə ki, bundan istifadə etməliyik. Biz heç vaxt qaz və neft sahəsindəki siyasətimizi ümumi siyasi kontekstin əsas amilinə çevirməmişik. Çünki biz hesab edirik ki, siyasət ayrı, bu ayrı. Amma indi dünyada enerji siyasəti ümumi geosiyasi vəziyyətlə tamamilə vəhdət təşkil etdiyi üçün bu faktoru da inkar etmək olmaz. Əlbəttə, bizim həm iqtisadi, həm siyasi önəmimiz artır və əgər Avropanı qidalandıran qaz kəmərlərinə baxsaq, görərik ki, onların sayı o qədər də çox deyil. Yəni, mövcud olan təchizatçılar, onlar sadəcə olaraq qaz hasilatını artırırlar, çünki Avropada böyük tələbat var. Yeni təchizatçılar arasında isə Azərbaycan təkdir. Və nəzərə alsaq ki, bizim çox böyük resurs bazamız var, artıq infrastrukturumuz var və Avropa İttifaqı ilə bütün sahələrdə, təkcə energetika sahəsində yox, bütün sahələrdə çox fəal əməkdaşlığımız var. Əlbəttə ki, diqqət Azərbaycan üzərinə yönəldilir və əlbəttə ki, biz öz məsuliyyətimizi də dərk edirik və çalışırıq ki, yeni tərəfdaşlar üçün də etibarlı tərəfdaş olaq. Cənab Prezident, 22-ci ildə mütəmadi Trans-Xəzər qaz kəməri ilə bağlı mülahisələr səslənirdi, fikirlər, bəyanatlar verilirdi. Amma reallıqda əslə qalsa bu məlumatların əsasında nə durur və bizim mövqeyimiz bu istiqamətdə nədən ibarətdir? Trans-Xəzərlə bağlı uzun illər müzakirələr gedir, amma hələ ki heç bir nəticə yoxdur. Trans-Xəzər qaz kəmərinin ümumi ötürmə qabiliyyəti 30 milyard kubmetr qaza hesablanıb. Və burada bu layihənin icrası üçün bir neçə əsas məsələ var. Onlardan biri bu layihəni kim maliyyələşdirəcək? Çünki bizim layihələrə gəldikdə, istər Bakı-Tbilisi-Ceyhan olsun, istər Cənub qaz dəhlizi, burada hər şey aydın idi. Azərbaycan liderliyi öz üzərinə götürmüşdü. Ölkələrdən və şirkətlərdən ibarət bir komanda şəklində bir qrup yaratmışdır. Beynəlxalq maliyyə qurumlarını cəlb etmişdir və Cənub qaz dəhlizinin maliyyələşdirilməsində baxın görün hansı qurumlar iştirak edib. Dünya Bankı, Avropa Yenidən Qurma və İnkişaf Bankı, Asiya Bankı, Avropa İnvestisiya Bankı və Avropa İnfrastruktur və İnvestisiya Bankı. Dünyanın ən aparıcı maliyyə qurumları. Bunlar eyni zamanda şirkətlər və Azərbaycan ölkə olaraq öz vəsaitini qoyub bu layihəni həyata keçirib. Trans-Xəzər layihəsi ilə bağlı hələ ki bu məsələ ilə bağlı aydınlıq yoxdur. Yəni kim bu layihəni irəliyə aparacaq?
Bunun maliyyə tutumu nədən ibarət olacaq? Bunu hesablamaq üçün texniki iqtisadi əsaslandırma hazırlanmalıdır. Bunu hazırlamaq üçün gərək şirkətlər cəlb edilsin. Yəni bu bir gündə, yəni bir il ərzində həll olunan məsələlər deyil. Əgər bugün bu layihə start verilsə, bir neçə il ərzində sadəcə olaraq araşdırmalar, ondan sonra geoloji araşdırmalar, ekoloji araşdırmalar, texniki imkanlar, maliyyə tutumu, bütün bu açıq suallardır. Və bu suallara cavab vermədən Trans-Xəzər layihəsi haqqında danışmaq mən hesab edirəm ki, yersizdir. Biz ölkə olaraq həmişə bu layihəni dəstəkləmişik və mən bunu açıq bir neçə dəfə bəyan eləmişəm ki, bəli, əgər bizə müraciət olarsa, biz öz imkanlarımızı təqdim etməyə hazırıq, mövcud infrastrukturumuzu və digər lazım olan məsələləri həll etməyə hazırıq. Amma biz bu layihənin təşəbbüskarı ola bilmərik, çünki bu bizim qazımız deyil. Bununla paralel olaraq, hətta bütün bax sadaladığı məsələlər öz həllini tapsa, ikinci mərhələdə digər məsələ ortalığa çıxacaq. Tutaq ki, Trans-Xəzər qaz kəməri inşa edildi. Azərbaycan sahilinə qədər gətirildi. Ondan sonra nə olacaq? Hansı yollarla Avropa istiqamətinə göndəriləcək? Tanapla. Tanapda bugün indi 16 milyard cəmi buraxılış imkanı var. Onun da demək olar ki, hamısını indi Azərbaycan qazı ilə biz təmin eləmişik. Tanapın 2 dəfəyə imkanlarının genişləndirilməsi də yenə də Azərbaycan qazına bağlıdır. Çünki biz növbəti 5 il ərzində, bəlkə 5-6 il ərzində, əgər hər şey plan üzrə gedərsə, minimum 10 milyard əlavə qaz hasil edə bilərik. Və əlbəttə ki, bunun yeganə yolu Tanap və ondan sonra dediyim kimi interkonnektorlar vasitəsilə. Yəni Azərbaycan ərazisindən sonra nə olacaq? Yəni yeni kəmər mi tikiləcək Azərbaycan ərazisində? Ola bilər. Kim bunu tikəcək? Ona görə bunlar hamısı açıq suallardır və Trans-Xəzər qaz kəməri uzun illər bu mövzu siyasiləşdirilir. Mən bunun əleyhinəyəm, çünki mən həmişə real layihələr üzərində işin aparılmasının tərəfdarı olmuşam. Və bütün bu suallara cavab veriləndən sonra əlbəttə ki, bu layihə həyata keçilə bilər. Çünki prinsip etibarilə mən hesab edirəm ki, iqtisadi cəhətdən bu layihə səmərəli ola bilər, amma texniki iqtisadi əsaslandırma gərəkdir. Əlbəttə ki, bunu təsdiqlənməlidir. Və qazın sahibi istehlakçılarla kontraktlar imzalanmalıdır, hansı qiymətə satılacaq, çünki nə qədər məsafə uzun olsa, bir o qədər də xərclər artır. Amma yenə də biz həmişə bu layihəyə siyasi dəstək vermişik və əgər bizə bu layihə ilə bağlı müraciət olunarsa, əlimizdən gələni edəcəyik ki, köməklik göstərək. Господин президент, если позволите, я бы хотел немножко продолжить то, что касается темы газа и энергетического сектора. Вы, отвечая на предыдущие вопросы, подробно коснулись наших объемов, запасов газа и наших планов, в частности, на Балканах и в Европе. Это с одной стороны. С другой стороны, в последнее время в зарубежной прессе странным образом есть, я бы назвал это, размышление о том, что Азербайджан якобы закупает российский газ, чтобы потом его реэкспортировать в Европу, на мировые рынки и так далее. И в этой связи я хотел бы узнать, во-первых, что вы думаете по поводу такой информации, да? И как вы считаете, чем руководствуются те, которые вот таким образом размышляют? Ну, я думаю, что это информационная манипуляция. И думать так есть все основания. Должен сказать, что впервые об этом заявил бывший канцлер Германии и бывший один из руководителей одной из российских энергетических компаний, господин Шрёдер. И после этого эта версия начала гулять в прессе. Естественно, ее с радостью взяли на вооружение
наши противники и попытались обвинить нас в том, что мы ведем какую-то нечестную игру. Это совершенно лишено всякой логики, даже если элементарно посмотреть на объемы значит, нашего экспорта, ясно, что об этом речь идти не может. Да, мы покупали газ в России давно, еще когда я работал в нефтяной компании, и это было выгодно, тогда нам не хватало собственного газа, и мы покупали газ с тем, чтобы не использовать мазут для выработки электроэнергии, то есть тем, чтобы получать большую выгоду. И, конечно же, электростанции, работающие на мазуте, они загрязняют окружающую среду. Сегодня все наши электростанции работают либо на газе, на воде, ну, частично на возобновляемых других источниках. Но потом покупки газа из России прекратились. Если я не ошибаюсь, это было в 2006 или 2007 году по причине резкого увеличения цены. Практически в 2 раза нам заявили, что цена будет выше. Причем тогда эта цена была выше, чем цена в западноевропейских странах. И объем будет снижен в 4 раза. Мы покупали 4 миллиарда кубометров газа, а нам заявили, что теперь мы можем, то есть от имени «Газпрома», поставлять только 1 миллиард. И это было сделано в конце года, в ноябре, тогда, когда энергетический баланс страны был уже утвержден. То есть нам оставался всего месяц для того, чтобы справиться вот с этой ситуацией. Вместо ожидаемых 4 миллиардов кубометров получить всего 1. Но мы вышли из этой ситуации, и, может быть, даже это было, как говорится по-русски, нет худа без добра. Это нас заставило больше сконцентрироваться на собственно, своей добыче, и мы перестали покупать российский газ. Вот это было тогда, это прошло уже почти 15 лет. Сейчас речь идет о том, чтобы приобрести российский газ в объеме 1 миллиарда кубометров. Контракт был заключен в конце прошлого года. И по существу даже половины этого объема мы еще не получили. Для чего мы это делаем? Да, у нас растет потребление, растет население. У нас сейчас полную мощь работают те предприятия, которые работали не на полную мощь, тогда, когда не было достаточных ресурсов. Это и метанольный завод, это карбамидный завод, это и нефтехимия. Если посмотреть только, я даже не на объем производства, а на объем экспорта Азербайджана, в прошлом году 22 миллиарда кубометров, а получили мы всего, по-моему, 200 или 300 миллионов, то есть 1%. В этом году экспорт 24 миллиарда, мы получим оставшуюся от этого миллиарда. То есть говорить о том, что мы покупаем российский газ и перепродаем, могут либо дилетанты, либо провокаторы. Поэтому в данном случае, думаю, мы сталкиваемся и с теми, и с другими. Но, тем не менее, вот эти попытки постоянного очернения Азербайджана и принижения нашей роли, нашей значимости, они не новые. Я же помню период, когда то же самое говорили, что у Азербайджана нет нефти, что Баку-Тбилиси-Джейхан не будет построен. Потом говорили, что у Азербайджана нет газа. Значит, ну и сейчас говорят, ну и пусть говорят. Мы делаем свое дело и делаем его успешно. Cənab Prezident, ötən ilin strateji mahiyyətə malik hadisələrindən də biri o idi ki, dekabrın 17-sində sizin iştirakınızda Buxarestdə 4 tərəfli saziş imzalandı. Söhbət strateji tərəfdaşlıq sazişindən gedir ki, orada Azərbaycan, Gürcüstan, Rumıniya və Macarıstan bizim ərazimizdə yaşıl enerjinin istehsalı, sonra artması və eləcə də ötürülməsini biz artıq nəzərdə tuturuq. Və bu hadisənin arxasında mən deyərdim ki, böyük bir multiplikativ effekt özünü əks etdirir. İlk növbədə biz öz enerji siyasətimizi
diversifikasiyasının yeni indeksini demək olar ki, gündəmə gətirdik. Sonra yeni əməkdaşlıq formatını yaratdıq. Çünki məndə olan məlumata görə o saziş Bakıda da olub. Və bizim tərəfdaşlar, yəni Gürcüstan da, Macarıstan da, Rumıniya da onlar çox böyük razılıqla o sənədi qəbul etmişdilər. Mən istədim ki, bu ilk növbədə bu məsələnin icra perspektivində siz münasibət bilirsiniz və digər tərəfdən də əgər hər şey öz adı ilə biz çağırmalı olsaq, bayaqları siz ermənipərəstlik amilinin siyasətdə yerindən danışdınız və sir deyil ki, Fransa çox ciddi cəhdlə çalışırdı Rumıniyanı da anti-Azərbaycan belə deyək cəbhəsinə cəlb etsin və hətta nəzərə almışdılar ki, güya Qərb mətbuatı bu vaxtda yazmışdı ki, Ermənistana Qaradənizin vasitəsilə və Rumıniyanın ərazisini istifadə etmək şərti ilə silah-sursat göndərsinlər. Bax, demək olarmı ki, ikinci məqamda bax, bizim diplomatiyanın bu uğuru həmin o dağıdıcı planın qarşısını aldı və onu darmadağın etdi. Bu layihəyə gəldikdə əlbəttə ki, bunun mahiyyəti hələ ki tam geniş təhlil edilməyib. Çünki bu bir yenilik oldu və bir çoxları üçün gözlənilməz oldu. Və əlbəttə ki, biz bu layihə üzərində işləməyə başlayanda çox açıq, aydın görürdük ki, bu layihənin reallaşması üçün hansı addımlar atılmalıdır. Ona görə biz bu layihəyə qoşulandan sonra faktiki olaraq bu layihə gerçəkləşməyə başlamışdır. Çünki bir fikir olaraq, ümumi bir konsepsiya olaraq bu layihə artıq uzun illərdir ki, mövcud idi. Hətta texniki iqtisadi əsaslandırma da aparılır və ilkin variantda layihənin ötürülmə qabiliyyəti 1000 meqavat elektrik enerjisinə hesablanmışdır. Biz layihəyə qoşulanda və bütün təhlil işlərini aparandan sonra təklif etdik ki, bir halda ki, biz buna qoşuluruq, bunun daha geniş miqyaslı şəkildə həyata keçirək və təklif etdik ki, 1000 meqavat yox, 4000 meqavat səviyyəsində olsun ki, onsuz da xərclər böyük olacaq, onsuz da kabel çəkiləcək. Ona görə daha çox imkanı olan kabeli çəkməklə biz daha böyük nailiyyətlərə çata bilərik. Və bu layihənin həyata keçirilməsi eyni zamanda Azərbaycana olan investisiya marağından doğur. Çünki bizim hal-hazırda bu qədər elektrik enerjisini ixrac etmə imkanlarımız yoxdur. Biz ixrac edirik, bizim orta hesabla ixrac imkanlarımız hardasa 1000 meqavat ətrafındadır. Ancaq hal-hazırda Azərbaycanda reallaşan investisiya layihələri, 2 layihə artıq reallaşır. Biri günəş, biri külək elektrik stansiyası. Üçüncü layihənin reallaşması yaxın aylarda nəzərdə tutulur və bu 3 layihə bizə əlavə 700 meqavatdan çox təmiz yaşıl enerji verəcək. Bununla paralel olaraq dünyanın aparıcı şirkəti ilə imzalanmış niyyət protokolları əsasında 22.000 meqavata qədər Azərbaycanda günəş və külək elektrik stansiyalarının tikintisi nəzərdə tutulur. İndi bu 22.000-i tam icra ediləcək, yaxud da ki, yarısı ediləcək, 30% icra ediləcək. Bu sonranın məsələsidir. Halbuki mən hesab edirəm ki, minimum bunun yarısı tamamilə reallaşa bilər. Çox da reallaşa bilər. Əsas məsələ bundan sonraki bunun talihidir. Necə ötürüləcək? Çünki biz mövcud olan elektrik ötürücü xətlərimizi genişləndirməliyik. Biz qayıdırıq yenə Zəngəzur dəhlizinə. Bizim fikrimizcə o dəhlizdən eyni zamanda elektrik enerjisi ötürülməlidir. Bəs bu məqsədlə biz Cəbrayıl rayonunda böyük qəbul edici və çevirici stansiya tikirik. Əgər bu layihə reallaşarsa, onda Naxçıvanla Türkiyə arasında olan, yəni o sərhəddə olan bir ərazidə də bir stansiya da tikilməlidir və eyni zamanda Türkiyə ərazisində ötürücülük imkanları genişləndirilməlidir. Çünki orada da bu qədər enerjini götürmək imkanı yoxdur. Yəni bu çox qlobal bir layihədir və bu tam reallaşa bilər. Çünki Azərbaycana bugün milyardlarla dollar investisiya
qoyan şirkətlər, əlbəttə ki, onlar hər şeyi ölçüb biçiblər. Və onlar tam əmindirlər ki, bu enerji həm Azərbaycanda istehlak olunacaq, Azərbaycandakı indi iqtisadi vəziyyət belədir ki, onları bu qane edir. Eyni zamanda ixrac üçün imkanlar yaranacaq. Və digər məsələ, bu da çox önəmlidir, bu bir qədər ümumi bu kontekstin kənarında qaldı. Ondan ibarətdir ki, əgər biz bu layihələri öz tərəfdaşlarımızla icra etsək və mən deyə bilərəm ki, Azərbaycan 1 manatda sərmayə qoymur. Hamısı xarici sərmayə əsasında reallaşan layihələrdir. Onda bugün elektrik enerjisinin istehsalına istifadə etdiyimiz təbii qaz da istifadə edilməyəcək və ixraca yönəldiləcək. Və beləliklə bizim təbii qaz ixracatımız daha çox olacaq. Nəinki yeni yataqlardan çıxan Abşerondan və Ümülbəbəkdən, ondan sonra Açıqıdan, Çağdənizdən, eyni zamanda qənaət edilən qazı da biz ixrac edəcəyik. Yəni ki, burada ikinci uduş, necə deyirlər, imkanı yaranır, həm bizim üçün, həm Avropa üçün. Və bu layihənin reallaşmasının əmsalı, əgər belə demək mümkündürsə, məncə çox yüksəkdir. Nə üçün mən bunu deyirəm? Çünki ilk növbədə bu sazişin imzalanmasında Avropa Komissiyasının prezidenti xanım Ursula von der Leyen iştirak edir. Və onun iştirakı onu deməyə əsas verir ki, bu Avropa üçün prioritet layihədir və bu layihənin həyata keçirilməsi ilə bağlı maliyyə sıxıntısı olmayacaq. Hələ ki, bu barədə ümumiyyətcə bir qərara biz gəlməmişik. Hansı ölkələr, hansı həcmdə, hansı investisiyalar qoyacaqlar və maliyyə qurumları tərəfindən ayrılan vəsait hansı ölkəyə veriləcək, yəni borcu sonra kim qaytaracaq, bu barədə hələ ki danışıqlar aparılmayıb. Ancaq hər şey texniki iqtisadi əsaslandırmadan asılı olacaq və beləliklə Azərbaycan Avropa üçün daha da böyük önəm daşıyan ölkəyə çevriləcək. Bir də ki, onu da bildirməliyəm, biz artıq Avropa İttifaqı ilə enerji dialoqunun başlanmasına da start verdik və bu enerji dialoqun çərçivəsində təkcə təbii qaz yox, eyni zamanda yaşıl enerji və yaşıl hidrogen də nəzərdə tutulub. Ona görə bu çox böyük perspektivi olan sahədir və Azərbaycan iqtisadiyyatına çox böyük fayda gətirə biləcək bir layihədir. Cənab Prezident, bir məqama da istərdim sizin münasibət bildirəsiniz. Biz Qaradəniz vasitəsilə qərbə doğru istilik, işıq, nur, necə deyərlər, ixrac edəcəyik. Ancaq bəzi qüvvələr isə bu tərəfə silah-sursat ötürmək istəyirdilər bizim bədnam qonşularımıza. Yəni biz avtomatik olaraq demək olar ki, o planın üstündən xətt çəkmiş olduq da, eləmi? Hər halda biz çalışacağıq, biz hər şeyi izləyirik və onu da bildirməliyəm ki, Ermənistana istənilən silah verilərsə, o onlara köməklik etməyəcək. Və mən Ermənistan tərəfinə bir neçə dəfə bunu demişəm. Dedim ki, buna əbəs yerə vəsait xərcləməyin, çünki birincisi bu sizə kömək etməyəcək. İkincisi, ölkənizdə olan revanşist qüvvələrdə hansısa bir illüziya yarada bilər. İllüziya yarada bilər ki, siz revanş edə bilərsiniz, edə bilməyəcəksiniz. Biz əgər görsək ki, bizim üçün hər hansı bir ciddi təhlükə varsa, bu təhlükəni dərhal dəf edəcəyik. Baxmayaraq ki, bu təhlükə harda yaranıb. Bizim ərazimizdə, yaxud da ki, hüdudlarımızın kənarında bu bizim legitim hüququmuzdur. Ona görə belə cəhdlər var və biz görürük, bilirik hansı ölkələr Ermənistana silah verməyə hazırlaşırlar. Əfsuslar olsun ki, onların arasında Hindistan da indi rol alıb. Biz bunu qeyri-dost addım kimi qiymətləndiririk. Çünki bu silahların, özü də hücum silahlarının bir hədəfi var, o da Azərbaycandır. Ona görə biz əlbəttə ki, lazımi tədbirləri görürük və imkan verə bilmərik ki, Ermənistan bizim üçün təhlükə yaratsın. Heç vaxt imkan verə bilmərik.
Cənab Prezident, 2022-ci il ərzində Azərbaycan-Ermənistan şərti sərhədində, eləcə də Rusiya sülhməramlı qüvvələrinin müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazilərində silahlı insidentlərin şahidi olduq. Fərrux qisas əməliyyatlarını gördük. Eləcə də sentyabrın ortalarında döyüşlər gördük. Ümumiyyətlə, bu insidentlərin səbəbi olan amillərin 2023-cü ildə aradan qaldırılmasını gözləyə bilərikmi? Sizin bu istiqamətdə proqnozlarınız nədən ibarətdir? Mən ümid edirəm ki, artıq Ermənistan açıq-aydın dərk edir ki, bu təxribatların heç bir nəticəsi olmayacaq. Və İkinci Qarabağ müharibəsi başa çatandan sonra bizim Ermənistan tərəfindən göndərdiyimiz siqnallar da ondan ibarət idi ki, siz bu vəziyyətlə barışmalısınız və kapitulyasiya aktına imza atmaqla faktiki olaraq bizim aramızda olan bu qarşıdurma başa çatmalıdır. Ancaq əfsuslar olsun ki, biz bunu görmədik. Əksinə, Ermənistan həm Qarabağda, həm sərhəd istiqamətində öz planlarından əl çəkmədi. Və biz məcbur olub tədbirləri gördük və biz onlara xəbərdarlıq eləmişdik. Eyni zamanda Avropa tərəfdaşlarımıza da bildirmişdik ki, əgər biz təhlükə görsək, biz dərhal hərəkətə keçəcəyik və hesab edirəm ki, o cümlədən buna görə də beynəlxalq aparıcı qüvvələrin reaksiyası bu hadisələrə adekvat olmuşdur. Yəni, bizi heç kim qınamamışdır, heç kim bizi günahlandırmamışdı. Çünki hər kəs görürdü ki, bu toqquşmaların səbəbkarı biz deyilik. Fərrux əməliyyatının əsas səbəbi təkcə o strateji yüksəkliklərini nəzarətə götürmək deyildi. Eyni zamanda o yüksəkliklərdən bizim böyük ərazimiz atəş altındaydı və orada qanunsuz bugün də hələ mövcud olan erməni silahlı birləşmələri vaxtaşırı bizim tərəfə atəş açırdılar. Hətta Xaçınçay su anbarının təmiri də mümkünsüz idi. Yəni, ona görə Fərrux əməliyyatının keçirilməsi bu təhlükəni aradan götürdü və bu bir çoxları üçün gözlənilməz olmuşdur. O cümlədən Ermənistan üçün və Qarabağda yuva salmış separatçılar üçün. Onlar hesab edirdilər ki, Azərbaycan silahlı qüvvələri heç vaxt o ərazilərdə hər hansı bir əməliyyat aparmayacaqlar. Biz bu mifologiyanı da darmadağın etdik, bu bizim ərazimizdir. Və orada ciddi əməliyyat aparmamağımızın səbəbi ondan ibarət deyil ki, biz kimdənsə qorxuruq. Sadəcə olaraq biz hesab edirik ki, indi siyasi yollarla biz istədiyimizə nail olmalıyıq. Əfsuslar olsun ki, o dərs olmadı və Sarıbaba və Qırxqız və digər istiqamətlərdə çox geniş miqyaslı minalaşma prosesi gedirdi. O minaların hamısı aşkarlandı və 21-ci ilin istehsalı olan, Ermənistan istehsalı olan minalar ora necə gəlib çıxdı? Bu suala bugünə qədər Rusiya sülhməramlı qüvvələr cavab verə bilmirlər. Nə cavab verəcəklər? Biz onları da hətta dəvət elədik ora. Türkiyə-Rusiya monitorinq mərkəzinin nümayəndələrini dəvət elədik və göstərdik ki, gəlin baxın, necə keçib, kim daşıyıb, kim buna cavabdehlik daşıyır. Ona görə Sarıbaba, Buzluq, Qırxqız əməliyyatı, qisas əməliyyatı o cümlədən ona görə idi ki, ermənilər bizim hərbiçimizi qətlə yetirmişlər, şəhidimiz olmuşdur. Və bir də gücümüzü göstərməli olduq. Hesab edirdik ki, nəhayət bu dərs olacaq, yenə də dərs olmadı. Və sentyabr toqquşmaları qaçılmaz olmuşdur. Mən indi ümid edirəm ki, bundan sonra belə hallar olmayacaq. Çünki 3 dəfə son, yəni bir il ərzində, mart ayından 3 dəfə biz göstərdik ki, heç kim bizim qabağımızda dura bilməz və istədiyimizə nail oluruq
və hər hansı bir erməni havadarı onların yardımına yetişə bilməz. İkincisi, həm Azərbaycan-Ermənistan sərhədi istiqamətində, eyni zamanda Qarabağ istiqamətində nəzarətdə olan yüksəkliklər bizə çox böyük strateji üstünlük təmin edir. Çünki mən bunu demişəm, artıq vizual müşahidə bizə imkan verir ki, biz istənilən təhlükəni bəri başdan görək və onun qarşısını alaq. Hesab edirəm ki, artıq bax, bu 3 dəfə belə hərbi və siyasi uğursuzluğa düçar olmuş Ermənistan anlayacaq ki, sülh müqaviləsi qaçılmazdır. Nə qədər tez onlar bunu anlasalar və nə qədər tez özlərində güc tapıb, iradə tapıb, buna razılıq versələr, o qədər də bölgə üçün də yaxşı olacaq. Bizim yenə də demək istəyirəm, 3-cü müharibəni başlama fikrimiz yoxdur. Bizi bu işdə günahlandıranlar sadəcə olaraq ya erməni təbliğatının qurbanları olublar, ya da ki, bizə qarşı yenə də uydurma və böhtan kampaniyasını aparmaq istəyirlər. Onu da deməliyəm ki, indi bəzi qərb mətbuatında bizə qarşı yeni dalğa, bu çirkin böhtan kampaniyası artıq geniş vüsət alır. Onun ilk təzəhürlərini biz görürük, amma ehtimal edilir ki, növbəti çirkin addımlar da atılacaq, amma bu bizi dayandırmayacaq. Ona görə 22-ci il mən ümid etmək istəyirəm ki, bax, 2-ci Qarabağ müharibəsinin real sonu olacaq və bu il belə hadisələr baş verməyəcək. Əgər yenə də mən deyirəm, əgər biz görsək ki, bizə qarşı hər hansı bir təhlükə varsa və Ermənistan öz havadarları ilə bizə qarşı hansısa təhribat planlaşdırırsa, biz dərhal bütün əlimizdə olan imkanlarla bu təhlükəni aradan götürəcəyik və bəri başdan onları və onların arxasında dayananları da xəbərdar edirik. Cənab Prezident, 20-ci il Vətən müharibəsi və bu müharibə qalibiyyətlə başa çatandan sonra orduda xüsusilə komandoları vurğulamaq şərti ilə müxtəlif təyinatlı hərbi hissələrin yaradılması, sursat arsenalımızın qısa bir zamanda doldurulması, silah və texnika cəhətdən orduda müəyyən işlər görüldü, plus texnologiyanın orduya sintezi artıq bizim ordunun gücünü tamamilə dəyişir. Düzdür, Global Firepower portalında biz 57-ci pillədəyik. Etiraf edeyim, mən bu rəqəmə biraz belə bir tər baxıram, çünki mən hər halda... Mən də. Çünki bizdən qabaq olan ölkələrə baxanda 60-cı illərin texnikası olan ölkələr də onlar bizdən necə elə keçir, özə təcrübələri də yox. Amma eyb yox, bu olan rəqəmlərdir. Amma məndə belə bir təəssürat yarandı ki, bu 2 ildə biz döyüş təcrübəsini nəzərə almaq və texnologiyaları nəzərə almaqla deyəsən tamamilə yeni bir ordu düzəldirik. Bəli. Tamamilə haqlısınız. Bizim ordumuz müharibə zamanı öz gücünü göstərdi, iradəsini göstərdi. Xalqımız bütövlükdə əyilməz ruhunu göstərdi və hərbçilərimiz böyük fədakarlıq göstərmişlər. Sözün əsl mənasında ölümə gedirdilər və 3000-ə yaxın evladımız şəhid olmuşdu. Ordumuz kifayət qədər güclü idi. Və ordumuzun gücləndirilməsi bu sir deyildi heç kimə. Və yadımdadır, biz ordu xərclərinə böyük vəsaitin ayrılmasına başlayanda məni hətta beynəlxalq qurumlarda ittiham edirdilər ki, Azərbaycan sülh yolu ilə bu məsələni həll etməlidir, bu məsələnin hərbi həlli yoxdur, nə üçün bu qədər vəsait ayrılır. Hətta ölkə daxilində bəziləri tənqidlə yanaşırdılar ki, nə üçün bu qədər vəsait orduya ayrılır. Bizim keçirdiyimiz paradlara da pis gözlə baxanlar da olmuşdur. Biz sadəcə olaraq öz imkanlarımızı göstərirdik və göstərirdik ki, biz bu işğalla barışmayacağıq və istəyirdik ki, müharibəyə ehtiyac qalmasın. Və mənim prezident kimi bütün səylərimin bir istiqaməti ora yönəlmişdi. Həm keçmiş Minsk qrupunun həmsədr ölkələrini, eyni zamanda Avropadakı tərəfdaşlarımızı,
inandırmağa çalışırdım ki, biz bu vəziyyətlə barışmayacağıq. Ermənistanın əvvəlki və indiki rəhbərliyinə də demişdim ki, əgər hesab edirsiniz ki, belə davam edəcək, davam etməyəcək. Sadəcə olaraq hesab edirdilər ki, bu təbliğat naminə deyilən sözlərdir və biz məcbur olub öz gücümüzü göstərdik və verdiyimiz siqnallar ünvana çatmamışdı. Hətta mən tələb edirdim ki, Ermənistana qarşı sanksiyalar tətbiq edilsin. Hesab edirdim ki, əgər sanksiyalar tətbiq edilərsə, o zaman məcbur olub öz xoşu ilə bizim torpağımızdan çıxacaq. Ancaq bu olmadı və biz müharibədə ordumuzun gücünü göstərdik. Eyni zamanda gördük ki, ordunun daha da inkişafına ehtiyac var. Halbuki bunu hər kəs bilir. 44 gün ərzində bir gündə belə biz geri addım atmamışıq. Bir nəfər də qaçan olmamışdı. Bir nəfər də fərari olmamışdı. Bu, dünya hərb tarixində bəlkə də misilsiz bir göstəricidir. Ermənistan ordusundan 10.000 nəfərin qaçmasını mən kənara qoyuram. Ümumiyyətcə, özü də hücuma gedən, aşağıdan yuxarı qalxan, ölümə gedən, 6-7 müdafiə xətti olan bir əraziyə silahını qabağa vermiş gedən əskər zabit əsl qəhrəmandır və bizim ordumuzun gücü məhz bundadır. Amma eyni zamanda biz müharibədən sonra dərhal bir gün belə istirahət etmədən işə başladıq və müharibənin bütün mərhələlərini təhlil etməyə başladıq. Mən göstəriş verdim ki, bəli, bu tarixi qələbədir. Artıq biz tarixi missiyamızı yerinə yetirmişik. İndi sevinmək əvəzinə işləmək lazımdır, nöqsanları aşkar eləmək lazımdır və əlbəttə ki, nöqsanlar da var idi və var. Və onları aradan qaldırmaq üçün və müharibə təcrübəmizi həyatda artıq yeni ordu konsepsiyası əsasında tətbiq etmək üçün fəal işləyirik. 2 il ərzində bir çox işlər görülübdür, ancaq ki, bütün işlər hələ görülməyib və bu haqda tam yəqin ki, necə deyərlər, aşkarlıqla danışmaq yersizdir. Amma deyə bilərəm ki, bizim həm komanda qüvvələrimiz artıq tam formalaşıb və çox böyük qüvvəyə çevrilibdir və bu proses davam etdirilir. Yeni komanda qüvvələri yaradılacaq, onların sayı daha da artacaq. Xüsusi təyinatlı qüvvələrimiz, hansı ki, müharibə yükünü, əsas yükünü öz üzərinə götürmüşdür. Onların da sayını ən azı 2 dəfə artırmışıq və artıracağıq. O cümlədən bütün təchizat ən yüksək səviyyədə təmin edilir. Onu da bildirməliyəm ki, sərhəd xidmətinin xüsusi təyinatlarının sayını artırmışıq. Daxili qoşunların xüsusi təyinatları, dövlət təhlükəsizlik xidmətinin, xarici kəşfiyyat xidmətinin xüsusi təyinatları, dəstələri, qrupları yaradılmışdır. Dəniz piyadalarının sayını bir neçə dəfə artırmışıq. Naxçıvan əlahiddə ordusunun xüsusi təyinatların sayını artırmışıq. Yəni, onun sayını mən indi deyə bilmərəm. Çünki hesab edirəm ki, bu düzgün olmaz. Bununla paralel olaraq onların sayı hələ artır. Hələ biz qoyduğum hədəfə çatmamışıq. Və elə bir qüvvə biz artıq yaratmışıq və yaradacağıq ki, yəni bununla hesablaşmamaq özünə qəsd kimi sayılmalıdır. Biz Ermənistanla məsələni həll eləmişik və əminəm ki, yəni 3-cü müharibə olmayacaq. Amma təhdidlər aradan qalxmayıb. Müharibədən sonra yeni təhdidlərlə üzləşmişik. Və bu təhdidlərə sinə gəlmək asan məsələ deyil. Həm iradə olmalıdır, həm də ki, özündə əminlik olmalıdır. Biz heç vaxt avanturaya getməmişdik və getməyəcəyik. Və əgər bu təhribatlara qarşı biz çox, necə deyirlər, sarsıdıcı şapalaq vurmuşuqsa, deməli, bu sadəcə olaraq təbliğat deyil, güc hiss edirik özümüzdə. Və hər kəs bunu bilməlidir ki, bizimlə
Heç kimi zarafat eləməsin. Və biz bunu müharibədən dərhal sonra başlamışıq. Çünki bilirdik ki, dünyanın gələcəyini bu müəyyən edəcək. Amma Rusiya-Ukrayna müharibəsindən sonra görün, indi hər kəs bunu edir. Hər kəs. Avropanın ən böyük ölkələri, hansılar ki, ordu quruculuğuna ümumiyyətcə fikir vermirdilər, indi orduları yaradırlar. İndi vahid Avropa ordusu haqqında danışmağa başlayıblar. Hərbi təyinatlı məhsulları buraxmağa indi başlayıblar, yaxud da ki, genişləndirirlər. Biz bunu nə vaxtdan başlamışıq? Artıq 15 və onu da bildirməliyəm ki, biz həm yeni kontraktlar bağlamışıq, Türkiyə və İsrail şirkətləri ilə, digər ölkələrin şirkətləri ilə, amma əsas Türkiyə və İsrail. Eyni zamanda yerli istehsalı genişləndirmək üçün bir neçə aparıcı şirkətlə indi danışıqların son mərhələsindəyik. Azərbaycanda yerli hərbi sənayinin yeni dövrü başlayır. Eyni zamanda bu ixrac yönümlü sənaye olacaqdır. Çünki birincisi ilk növbədə öz tələbatımızı biz maksimum təmin etməliyik və əminəm ki, bu il artıq nəzərdə tutulan müəssisələrin bir neçəsi artıq istehsala başlayacaq. Digər tərəfdən, biz hal-hazırda 30-dan çox ölkəyə hərbi təyinatlı məhsul satırıq. Və dünya silah bazarında boşluq yaranıb. Çünki Rusiya faktiki olaraq dünya silah bazarından çıxıb. Çünki Rusiyanın hərbi sənayesi öz daxili tələbat üçün işləyir. Amerika faktiki olaraq öz istehsal etdiyi hərbi təyinatlı məhsulları Ukraynaya yönəldir. Avropa ölkələri də həmçinin. Digər tanınmış oyunçular faktiki olaraq buraxıblar bu bazarı. Yəni, bu bazar boş qalır. Amma buna böyük ehtiyac var. Ona görə biz bu bazarı doldurmalıyıq və mən hesab edirəm ki, bizim 100 milyonlarla dollar səviyyəsində olan hərbi təyinatlı məhsulların ixracatı ola bilər. Yəni, hər halda bunu biz hədəfləmişik və buna doğru gedəcəyik. Və əlbəttə, bu ölkəmizin geosiyasi imkanlarını daha da genişləndirəcək. Baxın, həm təbii resurslar, həm güclü ordu, həm güclü iqtisadiyyat, vahid xalq, vətəndaş həmrəyliyi, hərbi sənaye kompleksi. Kim bizim qabağımızda dura bilər? Cənab Prezident, Vətən müharibəsindən sonra sizin tweetləriniz üçün darıxmışdıq. Və yola saldığımız 2022-ci ildə Laçın şəhərinin mərkəzi, Zabux və Sus kəndlərinin nəzarətə götürülməsinə dair tweetlə bizi yenidən sevindirdiniz. Bu da Yeni Laçın yolunun çox qısa bir müddətdə salınması sayəsində mümkün oldu. Həm bu məsələlərin əhəmiyyətini sizdən eşitmək istərdik, həm də bu il, 2023-cü ildə Azərbaycan xalqı belə yeniliklərmi deyim, belə xəbərlərmi deyim, gözləsinmi? Bəli, mən bilirəm ki, müharibə zamanı mənim məlumatlarım səbirsizliklə xalq tərəfindən gözlənilirdi, izlənilirdi və müharibə dövründə istifadə etdiyim leksikonda bəzilərinə çox yaxın və doğma idi. Amma hər dövrün öz, necə deyərlər, hökmü var, öz funksiyası var, spesifikası var və əgər mən 2 il bundan əvvəl istifadə etdiyim sözlərdən istifadə etsəm, yəqin ki, düzgün olmaz. Halbuki o sözlərin bəziləri indi dillər əzbər olub, nəinki Azərbaycanda, hətta qonşu Türkiyədə. Mən də hərdən bir özüm də o sözləri təkrar eləmək istəyirəm, amma özümü güclə saxlayıram. Çünki əfsuslar olsun ki, o sözləri deməyə hələ ki ehtiyac var. Ünvanlar bəlkə dəyişə bilər, amma sözlərin mahiyyəti və belə də transkripsiyası dəyişməz olaraq qalmaqdadır. Laçın şəhərinin azad edilməsi, mən hesab edirəm ki, tarixi hadisədir bir çox səbəblərə görə. Birincisi, bizim tarixi diyarımızdır
və keçmiş Dağlıq Qarabağın hüdudlarından kənarda olan ilk işğal edilmiş rayon idi və faktiki olaraq Laçın rayonunun işğalından sonra Ermənistanla o vaxtki Dağlıq Qarabağ arasında coğrafi bağlantı yaratdı və bizim gələcək məğlubiyyətimizin məhz təməli o vaxt qoyulmuşdur. Digər tərəfdən biz bilirik ki və bilirdik ki, Laçından Xankəndinə gedən yol Laçın şəhərinin mərkəzindən keçir və noyabrın 9-da Rusiya prezidenti ilə aparılan son söhbətlər əsnasında mən xüsusilə Laçın şəhərinin taleyini müəyyən edən bəndi o bəyanata salınmasına israr edirdim. Ermənistan tərəfi əlbəttə ki, bunun əleyhinə idi, amma Ermənistan tərəfi o vaxt elə durumda deyildi ki, nə isə diktə etsin. Ona görə mənim təkidimlə o bənd ora salındı ki, 3 il ərzində yeni yolun razılaşdırılması prosesi gedəcək və ondan sonra nə olacaq orada göstərilmirdi. Biz isə bunu il yarım ərzində həm razılaşdırdıq marşrutu Rusiya tərəfi ilə, Rusiyanın Müdafiə Nazirliyi ilə. Biz müharibə başa çatandan sonra dərhal Rusiya Müdafiə Nazirliyi ilə danışıqlara başladıq. Mən xüsusi heyət göndərmişdim və bir neçə variant müzakirə olundu və bəzi variantlar əlverişsiz idi və ən məqbul variant seçilmişdi və dərhal işə başladıq və yol hazır olanda artıq mən bəyan etdim ki, artıq yol hazırdır, buyurun, gedin o tərəfə. Ancaq yenə də Ermənistanın qeyri-ciddi yanaşması ilə üzləşməli olduq. Çünki Ermənistan da öz ərazisində yolun bir hissəsini inşa etməli idi. Sadəcə olaraq hesab edirdilər ki, bu heç vaxt olmayacaq və Laçın bunların əlində qalacaq və sülh məramlar da orada demək olar ki, yerləşmişdilər. Çünki o biri şəhərlərdən fərqli olaraq Laçında müəyyən dərəcədə salamat binalar qalmışdı. Amma mən bəyan etdim, dedim ki, biz ayın 2-sində yolu tamamlamışıq. Ayın 5-də əgər bizim sözümüz keçməsə, biz Laçın dəhlizinə giririk. Heç kimdən soruşmadan, heç nəyə baxmadan. Ondan sonra hay-haray başladı, zənglər və sifarişlər, xahişlər və s. Və o vaxt orada Qarabağ erməniləri arasında bəziləri xahiş eləmişdi ki, bizə bir vaxt verin. Avqustun 25-nə qədər biz söz veririk ki, evləri heç kim yandırmayacaq, söz veririk ki, oradan çıxacaq. Həm Laçından, həm Zabuqdan, həm Sustan. Dedim, yaxşı, mən sözə inanıram, mənim də sözümə inanırlar. İndi əgər öz sözlərinə naxələf çıxsalar, biz istənilən vaxt gəlib orada durmağa hazırıq. Belə də oldu 25 avqust tarixində Laçın və 2 kənd boşaldıldı. 26 avqust biz Laçına girdik və o unudulmaz anları bir daha yaşadım. Unudulmaz hissləri bir daha yaşadım və bu doğrudan da çox belə həm emosional bir gün idi, həm qürur verici bir gün idi. Yəni, natamam qalmış işləri biz gərək başa çatdıraq. Bizim əvəzimizə kim bunu edəcək? Biz eləməliyik bunu. Natamam qalmış işlər hələ var. Bunları da biz tədricən yoluna qoyuruq. Amma onu da bildirməliyəm ki, Laçınlar, xüsusilə Laçın şəhərində yaşayan insanlar, yəqin ki, onlar da bir qədər ümidsiz idilər. Çünki danışıqlar zamanı ümumiyyətcə Ermənistan tərəfi Laçını Azərbaycana qaytarmaq haqqında heç danışmaq da istəmirdi. Və əfsuslar olsun ki, keçmiş Minsk qrupunun həmsədrləri də hesab edirdilər ki, Laçın rayonu Ermənistana verilməlidir. Ona görə Laçınlar da ümidsiz idilər.
Və onu da bildirməliyəm ki, danışıqların işğal dövründə belə çox davam etməsi və uğursuzluqla nəticələnməsi də məhz o cümlədən Laçına və Kəlbəcərə görə idi. Çünki 5 rayonu boşaltmağa onlar elə bil ki, hazır idilər. Amma o şərtlə ki, Laçın və Kəlbəcər əbədi qalsın onların əlində. Yəni, Laçınlara, Kəlbəcərlərə görə, tarixi torpaqlarımıza görə, ərazi bütövlüyümüzə görə biz bu qədər dözmüşük. Amma bugün məncə ən tez öz doğma ocaqlarına qayıdan Laçınlar olacaq. Çünki dərhal göstəriş verildi, indi Laçın şəhərində geniş quruculuq bərpa işləri gedir və bu il baxacağıq nə vaxt Laçın şəhərinə ilk Laçınları biz qaytaracağıq və bu il Zabux və Sus kəndinə də keçmiş köçkünləri qaytaracağıq. Zabux kəndində hansısa varlı erməni tərəfindən evlər tikilibdir. Mən o evləri müvəqqəti olaraq hərbiçilərə vermişəm. Mən dedim ki, bizim vətəndaşlar o evlərdə yaşamayacaq. Onlardan biz kazarma kimi istifadə edirik. Amma Zabuxlar üçün yeni qəsəbə salınır Zabux kəndində və bu il biz onları ora göndərəcəyik. Cənab Prezident, bir qədər əvvəl siz buyurdunuz ki, Ermənistanla biz məsələni həll etmişik. Və belə bir təəssürat oyandır ki, həqiqətən Ermənistan öz taleyi ilə barışır. Lakin onu yoldan çıxaranlar var, biz bunu bilirik və adı ilə çağırsaq Fransa. Fransa bu prosesdə, bu mənfur işdə, xoşa gəlməz bu prosesdə sanki bütün imkanlarını çalışır istifadə etsin ki, Ermənistanı inandırsın. Məsələ bitməyib, siz gərək ayaq üstə durasınız və düşmənə qarşı, yəni bizi nəzərdə tutaraq. Və biz görürük ki, onlar BMT səviyyəsində, Təhlükəsizlik Şurası səviyyəsində iflasa uğradılar. Çünki çalışdılar anti-Azərbaycan qətnaməsini qəbul etsinlər, ancaq bir şey alınmadı. Digər tərəfdən Frankofoniya klubunu çalışdılar, Azərbaycanın üzərinə qaldırsınlar. Halbuki bu humanitar təşkilatdır. Siyasiləşdirmək istədilər və Makron bir daha, necə deyərlər, iflasa uğradı. Və nəhayət açıq-aşkar onların bizə həm mətbuatlarında, həm siyasi dairələrində təpkiləri və hücum mövqeyi. Burada belə bir məqam var. Deyirlər ki, güya Fransanın Senatı və Milli Assambleyası anti-Azərbaycan mövqeyindən güya çəkinməyəcək, ancaq hökuməti Fransanın bu prosesdə bizimlə münasibətlərini dəyərləndirir və çox fəallıq göstərmir. Siz bu fikirlə razısınız yoxsa yox? Və nəhayət, nədir Fransanı bax bu yola sövq edən? Burada bir neçə səbəb ola bilər. Birincisi, yəqin ki, bizim qalib olmağımız, müharibədə qalib gəlməyimiz orada bir çoxlarını çox qıcıqlandırdı. Və indi keçmişə nəzər saldıqda görürük ki, bir daha əmin oluruq. Halbuki artıq uzun illər danışıqlar zamanı biz bunu görürdük ki, Minsk qrupu xüsusilə Fransa hər vəclə çalışır ki, bu məsələ öz həllini tapmasın. Yəni, nə sülh, nə hərb dondurulmuş vəziyyətdə qalsın və de facto ermənilər orada yaşasınlar və vaxt gələcək, nəsillər dəyişəcək, Azərbaycanlılar unudacaq və o cümlədən bu insanlar arasındakı təmaslar, Ermənistanla əməkdaşlıq deməli, meyllərinin gücləndirilməsi tezisləri də ortalığa atılırdı ki, bəli, biz barışaq, biz dost olaq, o qalsın kənarda. Yəni, biz bununla barışmadıq və hesab edirəm ki, belə anti-Azərbaycan mövqeyinin əsas səbəbi budur ki, biz onların planlarını alt-üst etdik və onlar da öz himayəsinə aldıqları Ermənistanı xilas edə bilmədilər. İkinci səbəb, istisna etmirəm ki, Fransanın hökumət nümayəndələri ilə bağlıdır. Çünki birincisi biz yada salmalıyıq, Fransa Minsk qrupunun həmsədri necə oldu? Mən çox yaxşı bunu bilirəm, çünki atam mənə danışmışdı. O vaxt Fransa prezidenti Jacques Chirac buna çox israr edirdi. Heydər Əliyev isə buna etiraz edirdi. Dəfələrlə etiraz edirdi və ondan sonra hətta Jacques Chirac mənə dəfələrlə bu
əhvalatı danışırdı və atama da böyük hörmətlə yanaşırdı və deyirdi ki, o mənə deyirdi ki, mən sizə qarşı yox, şəxsən sizə qarşı yox, mən Fransanın orada həmsədr olmasına qarşıyam, çünki sizdə ermənilər çox böyük təsirə malikdirlər və sizin siyasətinizə təsir edəcəklər. Mən isə Şirak deyirdi mənə, mən isə onu inandırırdım ki, biz həmişə neytral olacağıq. Ancaq ondan sonra Heydər Əliyev buna razılıq verdi və doğrudan da elə idi. İndi onların neytral olması doğrudan da təbii idi, yoxsa ki, ona görə neytral idilər ki, məsələ öz həllini tapmırdı, onu mən deyə bilmərəm. Amma onu deməliyəm ki, həmişə Fransa indiki hökumətə qədər balansı saxlamağa çalışırdı. Hətta bir epizodu da mən yadınıza salmaq istəyirəm, bəlkə də bunu bir çoxları diqqətdən qaçırıb. 2015-ci ilin aprelin 24-də Prezident François Hollande Ermənistana getmişdi. Cəmi 4 lider getmişdi o gün Ermənistana. O Ermənistanın növbəti iflası idi və tarixi saxtakarlığının iflası idi. Amma ora getmişdi. Mən isə getmişdim Çanaqqalıya. Ermənistandan prezident olan Bakıya gəldi axşam. Hətta məndən tez. Bizim tədbir biraz çox çəkdi. Mən gəldim, artıq prezident olan Bakıdaydı və səhərisi biz onunla görüşdük. Aprelin 25-də. Yəni, nəyi göstərir? Bu, siyasət adamının hərəkətini göstərir. Onu göstərir ki, Fransa həmsədrdir, bu vəzifəyə hörmətlə yanaşır, bizə hörmətlə yanaşır və bu balansı saxlamaq üçün gəldi. Mən bunu çox yüksək qiymətləndirdim, çox yüksək. Amma sonra bu balans pozuldu. Hətta müharibəyə qədər bu balans pozuldu. Yəni, balans pozula bilər. O zaman siz həmsədrlikdən çıxın. Yəni, o vaxtki dövrü mən deyirəm. Çıxın, yəni, olun bir yerdə, bir-birinizə qoxum əqraba deyin. Mən etiraz eləmirəm, amma çıxın burada, siz vasitəçi ola bilməzsiniz. Amma onlar həm vasitəçi olmaq istəyirdilər, indi də bəlkə də istəyirlər, həm də ki, bax, bu, necə deyərlər, istiqanlı münasibətləri də, necə deyərlər, gücləndirirlər. Ona görə indiki vəziyyət, mən hesab edirəm ki, indiki Fransa hökumətinin əməlidir. Mən ümid edirəm ki, Fransada gələcəkdə elə bir hökumət formalaşacaq ki, Azərbaycanla olan əlaqələri qiymətləndirəcək. Çünki biz həmişə öz siyasətimizdə ancaq dostluq niyyəti ilə onlarla əməkdaşlıq eləmişik. Əvvəlki dövrdə mən deyə bilərəm ki, ondan çox şəhərlərimiz qardaşlaşmışdı. Gediş-gəliş var idi, bir çox nümayəndələr gəlmişdi. Prezident Sarkozy, prezident Hollande Azərbaycana səfərlərə gəlmişlər. İndi isə vəziyyət tam fərqlidir. Mən bir dəfə demişəm bu yaxınlarda bir qapalı görüşdə ki, Fransa bizsiz yaşaya bilər, biz də Fransasız yaşaya bilərik. Heç onlar da hiss eləməzlər, biz də hiss eləmərik. Amma əgər budur yol, bu onların seçimidir. Və biz yenə də onlara qarşı heç nə eləməmişik. Sadəcə olaraq cavab vermişik. Müharibə dövründə, mən indi müharibə dövründə olan yüksək səviyyəli təmaslar haqqında bir şey demək istəmirəm. Bu qapalı söhbətlər əsnasında olmuşdur. Amma müharibə dövründə çox gərgin, necə deyərlər, münasibətlərimiz olmuşdur. Müharibə dövründə Fransa bizi açıq-aydın ittiham edirdi, şər atırdı, böhtan atırdı. İndi mən onlardan üzxaqlıq tələb edirəm. Onlar bizi şərləmişdilər, demişdilər ki, biz cihadçıları gətirmişik. Bir dənə də sübut yoxdur. Üzr istəyiblərmi bizdən? Yox. Müharibə zamanı da onlar BMT-də bizə qarşı bir təşəbbüsə əl atdılar. O vaxtda alınmadı, qoşulmama hərəkatına üzv olan ölkələr bunun qabağını aldı. Siz də qeyd etdiyiniz kimi Frankofoniya, ondan sonra Praqa görüşü. Praqa görüşü faktiki olaraq Brüssel formatının davamı idi. Çünki bu formatı Şarm Michel Avropa
İttifaqı Şurasının sədri ortaya qoymuşdur və bu Brüssel formatının davamı idi. Sadəcə olaraq Fransa prezidenti iştirak eləmişdi. Amma bir həftə ondan sonra nələr demişdi Azərbaycan haqqında, mən də ona cavab verməli oldum. Ona görə biz sadəcə olaraq cavab verirdik. Onların Senatı, Milli Assambleyası anti-Azərbaycan qətnamələr qəbul edir, bizim Milli Məclis qəbul edir. Frankofoniyada tamamilə haqlısınız, uğursuzluğa düçar oldular. Bir neçə ölkəni təzyiq altında saxlamaqla heç nə əldə edə bilmədilər. BMT-də heç nə əldə edə bilmədilər. 4 ölkə faktiki olaraq onların bu oyunlarını pozdu və sual yaranır nə üçün? Bunu mən başa düşə bilmirəm. Yəni bu qədər bizə qarşı yəni qeyri-adekvat münasibətin mənbəyi nədir? Mən başa düşə bilmirəm. Heç bu haqda fikirləşmək də istəmirəm. Yenə də deyirəm, onlar bizsiz, biz onlarsız yaşayarıq da, yaşamışıq və ehtiyacımız da yoxdur. Sadəcə olaraq bu qeyri-normal bir vəziyyətdir. Qeyri-normal. Və bu vəziyyəti bu səviyyə çatdıran biz olmamışıq. Ona görə əgər bu vəziyyəti normallaşdırmaq fikri olarsa, əlbəttə ki, təşəbbüskar biz olmayacağıq. Təşəkkür ederim. Cənab Prezident, artıq bir aydır ki, Azərbaycanlı ekofəallar Laçın-Xankəndi yolunda etiraz aksiyası keçirirlər. Şaxtaya, soyuğa, qara baxmayaraq. Və bütün Azərbaycan ürəyi belə desək, hazırda Laçın yolunda döyünür. Və bu gəncləri və bu aksiya iştirakçılarının əksəriyyəti gənclərdir. Siz onlara nə demək istərdiniz? Bundan əlavə, Ermənistan və onun havadarları bir ay ərzində dünyada illüziyada, daha doğrusu blokadada olmaqları barədə illüziya yaratmağa çalışırlar. Sizcə bunun hər hansı bir real nəticəsi ola bilərmi? İlk növbədə o gənclərə eşq olsun demək istəyirəm. Onlar bizim fəxrimizdir. Qeyd etdiyiniz kimi gecə-gündüz şaxtalı, qarlı havada oradadılar. Öz haqlarını tələb edirlər və bir də Azərbaycan gəncinin nə qədər yüksək keyfiyyətlərə malik olmasını bütün dünyaya göstərirlər. Və bunun bir addımlığında separatçılar dünyaya tamamilə yalan bir informasiya ötürməklə məşğuldular. Və birincisi, hər kəs bunu artıq gördü ki, orada blokadadan söhbət gedə bilməz. 400-ə yaxın sülh məramların yük avtomobili, bu hələ bir ay olmayıb, oradan keçiblər. Və əlbəttə ki, oradan keçən, hətta bu aksiya qədər keçən bütün deməli, nəqliyyat vasitələri nəzarət altındaydı. Və biz hardan öyrəndik ki, İran maşınları oraya yanacaq aparır? Biz orada gördük. Halbuki İran tərəfi bunu əvvəllər inkar etməyə çalışırdı. Hətta İran maşınları üzərinə saxta erməni nömrələrini yapışdırmaqla bizi aldadmaq istəyirlər, belə primitiv səviyyədə. Hardan biz öyrənmişik ki, İran vətəndaşları, yəni qədər 20-yə yaxın qanunsuz ora giribdir, onların bütün pasportları da var. Bu haqda da bizə hər hansı bir izahat verilmir. Yəni biz hər şeyi görürdük, hər şeyi bilirdik və bilirik ki, Rusiya sülh məramlı kontingentinin yük maşınlarının ayda sayı nə qədərdir? Nə qədər girir, nə qədər çıxır? Və indi nə qədər girir, nə qədər çıxır? Və təbii ki, onlar orada yaşayan ermənilər üçün ərzaq da aparırlar və digər lazım olan vasitələr aparırlar. Və biz buna etiraz eləmirik. Bizim məqsədimiz blokada deyil. Qırmızı xaç neçə dəfə müraciət edilibsə, icazə verilib. Ona görə bu sadəcə olaraq növbəti anti-Azərbaycan şousudur. Buna başqa ad mən verə bilmərəm. Ermənilər və onların havadarları bizə qarşı bundan istifadə etməklə hesab edirlər ki, nə isə əldə edəcəklər. Heç nə əldə etməyəcəklər. Bizim haqlı tələblərimiz var. Və bu aksiyanın tarixçəsini də indi hər kəs bilir. Bizi faktiki olaraq o qanunsuz istismar edilən mədənlərə buraxmayıblar. Orada da şou düzəltmişlər, güya ki, hansı etirazçılar çıxmışdı. Bizim ora çıxışımız olmayana qədər, yəqin ki, bu aksiyada davam edəcək. Bizim tələblərimiz də tam ədalətlidir. Monitoring, təftiş, istismarın dayandırılması
tələb edilir və buna biz nail olacağıq. Ona görə Laçın Xankəndi yolunda baş verən hadisələrə blokada demək sadəcə olaraq insafsızlıqdır. Mən demişəm, bir də demək istəyirəm ki, orada Azərbaycan bayrağı altında yaşamaq istəyənlər üçün şərait yaradılacaq. Azərbaycan vətəndaşları kimi. Onların hüquqları da, onların təhlükəsizliyi də. Və bu günlərdə baş verən hadisə, o bir nəfərin ora qaytarılması, özü əli dolu qaytarılması, 2 blok siqaret də ona verdilər. Çünki gəlmişdi siqaret xahiş eləməyə. Onu göstərir ki, biz onların nəinki hüquqlarını və təhlükəsizliyini təmin edəcəyik. Onlar daha yaxşı yaşayacaqlar. Ehtiyaclarını. Əlbəttə. Bizim əlimizdə nədir ki bu? Heç nə. Əgər vaxtı ilə bizə qarşı bu separatçı hərəkət başlamasaydı, bugün onlar da Azərbaycanın bütün başqa yerlərdə olduğu kimi yaşaya bilərdilər. İndi onların yaşadıkları mənzərə göz önündədir. İndi onu gedib görənlər var. Hansı şəraitdə yaşayırlar. Ona görə kim bizim vətəndaş olmaq istəmirsə, yol bağlı deyil, açıqdır, gedə bilərlər. Ya özləri gedə bilərlər, heç kim onlara maneçilik yaratmayacaq. Ya sülh məramların o tent altındakı yük maşınlarında gedə bilərlər, avtobusda gedə bilərlər. Yol açıqdır. Господин президент, отвечая на предыдущие вопросы, вы сказали, что если Армения найдет в себе силы, говоря о перспективе мира между Азербайджаном и Арменией, я бы хотел бы узнать буквально несколько моментов. Во-первых, как вы считаете, эта сила, она формируется в самой Армении или же как бы она не совсем все зависит в данном случае от Армении? Какое влияние на этот процесс имеет, допустим, армянская диаспора? И сразу после войны, господин президент, по поводу мирных переговоров между Арменией и Азербайджаном, мы сразу увидели несколько площадок переговорных. Да? Сейчас, последний раз была попытка в Москве организовать на уровне глав МИД встречу, но армянская сторона сорвала эту встречу, встреча не получилась. Технически мы не видим на этот момент переговорный процесс. Что вы думаете по поводу этих переговорных площадок, по поводу самой перспективы продолжения переговоров? И есть ли у вас ощущение, что армянская сторона просто грубо срывает переговорный процесс? Да, вот с последним тезисом я полностью согласен, что армянская сторона срывает этот процесс, и причины, кажется, мне известны. Что касается первого тезиса о том, что имеет ли силы Армения и не влияет ли на нее диаспора, думаю, что да, имеет. И ссылка на то, что кто-то мешает, это очень такая удобная уловка для того, чтобы снять с себя ответственность. Потому что если власть ответственна, то она должна отвечать за свои поступки. И у каждой в стране есть трудности, у каждого лидера есть свои сложности. Но это не то, чем можно спекулировать. Это, как говорится, домашняя работа, которую каждый должен делать. Убеждать общественность, работать над тем, чтобы на самом деле стремиться к миру, а не только артикулировать, что есть такая мирная повестка. А где она, мирная повестка? Вот что мы увидели за 2 года после войны из того, что Армения должна была сделать, она ничего не сделала. Вот если посмотреть, убрать риторику, вот эту жалобливую, вот эту вот интонации практически на каждой встрече с главами иностранных государств, просто какое-то доносительство, да, по-другому я не могу назвать. Это просто мелкий такой кляузный донос. Назвал бы анонимка, но это не анонимно, это все персонифицировано. Поэтому в данном контексте думаю, что вполне под силу армянской власти взять на себя ответственность и выйти на подписание мирного договора, тем более, что я изначально говорил, и когда мы выдвигали эти 5 принципов, я говорил, что это не должен быть какой-то многотомник. Это должна быть очень простая бумага, простой документ, который отражает все основные принципы. И, конечно же, там не может идти и речи никакой о наших внутренних проблемах и все, что связано с Карабахом. И я думаю, что одна из причин, по которой армянское руководство
тянет, это именно это, потому что им нужно принять это решение и зафиксировать по существу то, что они зафиксировали в Праге, а потом и подтвердили в Сочи в октябре. Ведь ссылка на территориальную целостность и суверенитет, и ссылка на Алматинскую декларацию, ну куда уж яснее говорит о том, что они признают Карабах часть Азербайджана. И я об этом сразу же после этих встреч заявил, что да, это наш успех, потому что Армения наконец-то официально признала территориальную целостность и суверенитет Азербайджана. Ну, кто разбирается чуть-чуть в терминах, что значит суверенитет, да, над всей страной, над всей территорией. Но сказав А, они не хотят говорить Б. Они всячески пытаются протащить тему Карабаха в возможный мирный договор и по существу его блокируют. И то, что они проигнорировали встречу министров в России, это вообще недопустимое поведение. Сославшись на то, что там какие-то события происходят. А почему они не проигнорировали встречу в Праге 6 октября? Ведь до этого тоже события происходили на границе менее чем за месяц. И там у нас достаточно более серьезные были события. Не хочу уже возвращаться в эти подробности, чем это закончилось для Армении. А почему-то в Прагу на встречу вот с Макроном армянская сторона поехала, а в Москву нет. То есть, ну и потом те комментарии, которые мы видели российского ми-да по поводу даже чисто протокольного поведения армянской стороны, говорит именно об этом. То есть поза обиженного, она может быть и комфортна, и удобна, но она очень ущербна и для человека, и для страны. И вот, как говорится, давить на жалость – это не самое лучшее в арсенале политических деятелей, тем более, когда это все, как сейчас принято говорить, фейковое. Я думаю, что этот год прояснит очень многое. Я, кстати, искренне надеялся, что до конца года мы сможем добиться подписания, но этого не произошло. Чего ждет Армения? Ну, наверное, каких-то геополитических изменений, наверное, чего-то, что, может, кто-то ей обещал. Потому что такое впечатление, что кто-то что-то пообещал. Потому что объективный анализ ситуации в регионе, баланс сил, ну и реакция мира на события двухлетней давности и на события, скажем, прошлого сентября, или же на события, которые происходят на дороге Лачин-Ханкянди, говорит о том, что дело утопающих, да, как спасение утопающих, дело самих утопающих. Да, мы можем помочь. И если кто и может помочь, не утонуть окончательно вот в этом болоте азербайджанофобии и истерии, это только мы. Чем? Тем, что мы говорим, да, мы говорим, давайте заключать мир. И причем говорить это мне, поверьте, очень нелегко. И как президенту, и как человеку. И я испытываю все те же чувства, что и вы, и что каждый азербайджанец, когда посещаю освобожденные территории. Что переполняет нас всех, но говорить не приходится. И несмотря на это, несмотря на страдания, боль, несмотря на разрушение всего того, что нам дорого, мы говорим о мире. Но это нелегко, понимаете, и с политической точки зрения, и с человеческой точки зрения. Но, понимая, что это в интересах Азербайджана и долгосрочных интересах Азербайджана, мы это предлагаем. Но это на столе будет какое-то время. Дальше мы не будем, как говорится, проявлять особую активность. Но не хотят, ну и не надо. Не хотят делимитацию, ну не надо, значит, граница будет проходить там, где мы посчитаем нужным.
Но я вынужден уже прибегать к таким терминам. Граница не делимитирована. А кто сказал, что она там проходит, а не здесь? Я считаю, что здесь проходит. У меня есть основания для этого. Исторические, картографические. Поэтому в их интересах больше, чем в наших. Мы так можем жить долго. Ну, не будет мирного договора. Ну и не надо. Ну, а что будет потом? Потом будет видно. Так что думаю, что они услышат мои месседжи и сделают правильный вывод. Я опять же не хочу показаться в данном случае оказывающим давление и ни в коем случае никогда, ни в каких обстоятельствах не выказывал какого-то неуважения даже к тому, кто уважения не заслуживает, но просто вынужден довести еще раз, потому что этот год будет, я думаю, последним шансом. Потому что потом уже 24-й, потом заканчивается миротворческая миссия России в 25 году. Ну, они же должны думать чуть-чуть дальше своего носа. Cənab Prezident, Fransa Prezidenti Macronun qərəzli münasibətindən danışıldı burada. Ayrıca Praqa görüşünə də toxunuldu və Macronun orada iştirak etməsinə baxmayaraq, Praqa bizim keçən il əldə etdiyimiz nailiyyətlərimizdən biridir deyə bilərik suverenliyimizi. Ermənistan tanıdığı Qarabağın Azərbaycanın ayrılmaz parçası olduğunu qəbul etdi. Və biz jurnalistlər olaraq o görüş keçirilən anlarda ilk fotolar çıxırdı. Biz fotolardan baxıb bədən dilindən oxumağa çalışırdıq ki, orada hazırda nə baş verir. Biz belə təxmin edirdik ki, gərgin mübarizə gedir masa üzərində hazırda orada. Əgər mümkün olarsa, oradan detallar hansısa müzakirələrdən, bu mübarizədən açıqlamaq mümkün olarsa bizim üçün bunları eşitmək çox maraqlı olardı və Praqa görüşünün əhəmiyyətinə toxunmanızı sizdən xahiş edəcəm. Detallara gəldikdə deyə bilərəm ki, bu qeyri-adi bir görüş idi, çünki həddindən çox çəkdi və 2 raunddan ibarət idi. Birinci görüş hardasa 1 saat çəkdi və biz gördük ki, biz razılığa gələ bilmirik. Ona görə deməli danışdıq ki, axşam yeməyindən, ziyafətdən sonra bir də yığışacağıq və bir də yığışdıq və o görüş hardasa 4 saatdan çox çəkdi və görüş bitəndə Bakı vaxtı ilə səhər saat 5 idi. Bu bir detal maraqlı ola bilər. İkinci maraqlı detal ondan ibarət idi ki, bir an mən belə özümə dedim ki, sanki burada Ermənistan, Fransa komandası bir tərəfdədir, biz isə başqa tərəfdəyik. Charles Michel isə hakimdir. Çünki Ermənistan tərəfi üçün çətin olan anlarda Ermənistan nümayəndə heyətinin nümayəndələri, Fransa nümayəndə heyətinin nümayəndələri ilə belə kənara çəkilib, belə pıçıltı ilə, necə deyərlər, cükkülləşirdilər, danışırdılar, müzakirə edirdilər. Yəni, bu açıq-aşkar görünürdü, çünki bir neçə saat bir balaca otaqda olmaq, əlbəttə ki, bu detalları görmək üçün bir imkandır. Yəni, emosiyaları gizlətmək bəzən çətin olur. Görüşün mahiyyəti isə qeyd etdiyiniz kimi bizim üçün çox əlverişli oldu. Çünki ilk dəfə Ermənistan tərəfi Azərbaycan suverenliyini tanıdı və bu artıq faktiki olaraq bütün Qarabağın gələcəyi ilə bağlı danışıqların sonu olmalı idi. Və biz bunu belə qəbul edirik. Və əlbəttə ki, ondan sonra Soçi görüşündə bir daha bu tezislər bir daha təsdiqləndi. Praqa görüşünün bir məqamı da var idi, o bir qədər ümumi kontekstin kənarında qaldı. O da Ermənistan ərazisinə, bizim sərhədyanı bölgələrə Avropa müşahidəçi missiyasının göndərilməsi idi. Bu məsələ də çox geniş müzakirə edilmişdir. Və təkliflərdən biri o idi ki, o cümlədən Azərbaycan tərəfinə də bu missiya göndərilsin. Biz buna etiraz etdik. Ancaq Ermənistana bu missiyanın göndərilməsinə razılıq verdik.
O vaxtda danışıldı və orada müzakirə zamanı müzakirə olundu ki, bu missiya qısa müddətli olacaq, 40 nəfərdən ibarət olacaq və cəmi 2 ay çəkəcək. Mən də bununla razılaşdım. Ancaq sonra nədənsə bu danışıq, yəni bu razılaşma pozuldu və bu əlbəttə ki, çox yəni məyus edici bir məqamdır. Çünki biz ciddi adamlarıq. Burada ciddi söhbətlər gedir. Biz nəyisə razılaşdırırıqsa, hətta şifahi olsa belə, biz buna əməl etməliyik. Necə ola bilər? Bir müddətdən sonra Avropa İttifaqının yüksək vəzifəli şəxsi demişdi ki, missiya uzadılacaq. Ondan sonra Fransanın Xarici İşlər Naziri demişdi ki, biz missiyanı uzadacağıq. Əlbəttə, biz dərhal hərəkətə keçdik və izahat tələb etdik. Bu nə məsələdir? Siz bunu necə uzadacaqsınız? Siz axı bu missiyanın göndərilməsini bizimlə razılaşdırmısınız. Nə üçün? Çünki bu bizim sərhədimizin yanında olacaq. Necə ola bilər ki, bizimlə bu razılaşdırılmaz? Və dekabrın 19-da bu missiyanın müddəti başa çatmalıydı, siz də getməliydiniz öz yerlərinizə. Yəni, bu bizi aldatmaq deməkdir. Biz bundan sonra sizinlə necə işləyək, necə müzakirə aparaq? Əgər siz bizi burada 2 ay keçmədən belə xırda məsələdə, yəni əslində o qədər də ciddi məsələ deyil, xırda məsələdə aldadırsınız. Ondan sonra nə etdilər? Ondan sonra rəsmən dekabrın 19-da missiyanı, deməli, fəaliyyətini dayandırdılar. Amma dekabrın 20-sində yeni missiya göndərdilər. Bu da manipulyasiyadır sadəcə olaraq. Və indi yeni missiyanın nümayəndələri Ermənistandadır. Orada yüksək vəzifəli şəxslərlə görüşlər keçirirlər. Və bizdə olan məlumata görə fevral ayında böyük heyətlə yenə də ora göndəriləcəklər. Yenə də bizimlə razılaşdırılmadan. Bir məqamı da qeyd etmək istəyirəm. Ermənistan və onun ən yaxın müttəfiqi eyni zamanda ATƏT-in missiyasında göndərmək fikrində idi. Biz isə buna etiraz etdik. Çünki ATƏT-də belə məsələlər konsensus əsasında qəbul edilir, həll olunur və biz əlbəttə ki, dedik ki, biz konsensus verməyəcəyik. Orada qaydalarda bir boşluq taparaq konsensussuz bir ATƏT-in bir heyətini də ora göndərmişlər. Yenə də manipulyasiya, yenə də saxtakarlıq. Bu saxtakarlıq üzə çıxandan sonra və biz etirazımızı bildirəndən sonra Ermənistanın ən sevimli müttəfiqi bunu ATƏT-in fəaliyyətdə olan, həmsədri olan Polşanın üstünə yıxmağa çalışırdı. Ki, bizim xəbərimiz yoxdur bunu Polşa eləyib. Yəni, bu detalları biraz açmaqla sadəcə olaraq riyakarlığın dərəcəsini mən sizin və ictimaiyyətin diqqətinə çatdırmaq istəyirəm ki, kimlərlə, görün kimlərlə və nələrlə biz üzləşməli oluruq öz haqqımızı tələb etməklə. Ona görə bu missiyanın, yəni növbəti missiyanın göndərilməsi əlbəttə ki, çox xoşa gəlməz bir haldır. Bu təhlükəsizliyi artırmayacaq, əksinə və eyni zamanda bizimlə olan bu danışıqlar formatı böyük sarsıntıya məruz qalacaq. O danışıqlar formatları ilə burada sual verildi. İndi Minsk qrupu rəhmətə gedəndən sonra indi Avropa İttifaqı öz rolunu oynamağa başlamışdır və biz bunu dəstəklədik və mən şəxsən bir neçə dəfə bu haqda açıqlama vermişdim. Demişdim ki, biz bunu təqdir edirik. Ancaq əgər bizim arxamızda belə oyunlar gedəcəksə, onda bu formatın da gələcəyi şübhə altına düşəcək. Fransa faktiki olaraq özünü bu prosesdən tamamilə təcrid etmişdir. İndi qalır Amerika və Rusiya. Yəni danışıqlar meydançaları hal-hazırda belə görürük. Avropada əlbəttə ki, ola bilər, amma əgər, yenə də deyirəm, bizimlə özünü dürüst aparsa.
Cənab prezident, üzr istəyirəm sizdən, həmkarım çox maraqlı sual sizə ünvanladı və bu kontekstdə Charles Michelin davranışı Praqada və ondan sonra necə oldu? Nə vaxt? Praqa görüşündən sonraki, bax bu Macronun belə deyək, oyunbazlığı özünü bürüza verdi. Onun Praqa əhvalatının özündə və sonra Charles Michelin bu və ya digər bir reaksiyası oldu, yoxsa yox? Yox, ondan sonra bizim əlaqəmiz olmadı. Ondan əvvəl əlbəttə ki, bizim sıx əlaqələrimiz olubdur, hətta telefon əlaqələrimiz müntəzəm olaraq keçirilirdi və mən onun fəaliyyətini həmişə yüksək qiymətləndirmişəm və o məsələnin mahiyyətinə, yəni dərinliyinə çox bələd olan bir adamdır və mən gördüm ki, doğrudan da həm çox bu məsələni dərindən bilir və doğrudan da köməklik göstərmək istəyir. Ancaq Praqa görüşündən sonra hər hansı bir reaksiya verilmədi. Bildiyiniz kimi, dekabrın 7-sində növbəti görüş planlaşdırılmışdı, bizə bəyan edildi, amma biz buna etiraz elədik. Çünki biz Fransa tərəfinin addımlarından sonra onları bu formatda biz görmürük. Ona görə biz 7 dekabr formatını dəstəkləmədik. Ondan sonra hər hansı bir təmas olmamışdır. Bu ilin əvvəlindən də nə mənim, nə də ki, Azərbaycan tərəfinin Avropa İttifaqının nümayəndələri ilə təmasları olmamışdır. Yəqin ki, onlar indi gələcək addımlar haqqında daxili müzakirələr aparırlar. Cənab Prezident, Vətən müharibəsindən sonra Azərbaycanın işğaldan azad olmuş ərazilərində sizin rəhbərliyiniz altında bərpa quruculuq işlərinə başlanıldı. Bu məqamda sizin 2021-ci ildə anım günündə Türkiyənin Anadolu Agentliyinə müsahibəniz zamanı 30 il vətən həsrəti ilə yaşayan məcburi köçkünlərdən və 1001 əzabdan sonra sınmamağından danışarkən kövrəlməyinizi xatırladım. İndi böyük qayıdış başlayıb və müsahibənin əvvəlində də siz bu il Laçından məcburi köçkünlərin qayıdacağını dediniz. Təxminən neçə Laçınlıya bu sevinç nəsib olacaq və indi siz həmin məcburi köçkünlərin öz doğma torpaqlarına qayıtdığını görərkən hansı hisslər keçirirsiniz? Xoşbəxtlik hissləri. Mən onlar qədər xoşbəxtəm. Yəni, onlardan fərqlənmirəm. Çünki doğrudan da onları orada görmək, gözlərini görmək, onların sevincini görmək doğrudan da böyük xoşbəxtlikdir. Həddindən böyük xoşbəxtlikdir. Və əlbəttə ki, istəyirəm ki, tezliklə bütün keçmiş köçkünlər qayıtsınlar dədə-baba torpaqlarına və biz əlimizdən gələni edəcəyik ki, bunu tezləşdirək. Və Laçında hal-hazırda yüzlərlə ev yenidən qurulur, təmir edilir. O cümlədən ictimai binalar və ilin sonuna qədər dediyim kimi birinci qrup Laçınları biz artıq yerləşdirəcəyik və Zabux və Sus kəndində də 200-dən çox ailə məskunlaşacaq. Bununla paralel olaraq bir çox kəndlərdə artıq inşaat işlərinə biz başlamışıq. Haradasa birinci mərhələdə 100-ə qədər yaşayış məntəqəsinin yenidən qurulması nəzərdə tutulur. İndi Şuşada, Ağdamda, Füzulidə, Zəngilanda çox mərtəbəli evlərin tikintisinə də başlamışıq. Bir neçə kəndin təməli qoyuldu. Yəni, 2023-cü il artıq böyük qayıdışın birinci addımlarından biri olacaq. Əlbəttə, Ağalı kəndi birinci addımı idi, amma daha kütləvi sürətdə bu il biz bunu İnşallah görəcək və bununla paralel olaraq məktəblər Şuşa, Ağdam, Füzulidə hazır olacaq, xəstəxanalar. Və əlbəttə ki, təhlükəsizlik məsələləri də ciddi nəzərə alınmalıdır, çünki əfsuslar olsun ki, 279 Azərbaycanlı minalarda ya həlak oldu, ya da ki, öz sağlamlığını itirdi. Ona görə ora qayıdacaq soydaşlarımız çox ehtiyatlı olmalıdırlar, ancaq icazəli yerlərə getməlidirlər və artıq böyük qayıdışın sürətli
inkişaf mərhələsinə biz bu il başlayırıq. Əlbəttə ki, infrastruktur olmadan insanları köçürtmək mümkün deyildi və elektrik enerjisi ilə bütün məsələlər həll olundu. Bütün Qarabağ və Şərqi Zəngəzur bir vahid bir enerji şəbəkəsinə qoşuldu. Biz 11 su elektrik stansiyasını inşa etdik azad edilmiş torpaqlarda və onların generasiya gücü hardasa 55 megavata yaxındır. Yəni, böyük rəqəmdir. Yəni, bu bölgəni indiki şəraitdə tam təmin edir və ümumi sistemdə olduğu üçün bu, əlbəttə ki, bərpa olunan enerji növlərinin bizim enerji balansımızda payını da artırır və 7 stansiyanın inşası hal-hazırda gedir və bütövlükdə 50-yə yaxın su elektrik stansiyası yaradılacaq orada. Cəbrayılda günəş elektrik stansiyasının inşasına başlamalıyıq bu il. Əkin işləri gedir. Çünki müharibədən dərhal sonra göstəriş verildi ki, ərzaq təhlükəsizliyi təmin etmək üçün, yəni buna yaxınlaşmaq üçün vaxt itirmədən işlərə başlayaq. Hardasa 60 min hektarda taxıl səpini aparılmışdır. Bağçılıq inkişaf edir. Sənaye parkları, məsəl üçün Ağdam Sənaye Parkında artıq 40 milyon manatlıq investisiya layihələri təsdiqləndi. Cəbrayıl Sənaye Parkında 10 milyonluq. Yəni, o bölgələr üçün kifayət qədər böyük məbləğdir. Müraciət edənlərin sayı kifayət qədər çoxdur. 1000-dən çox kiçik sahibkar müraciət edib, bütün müraciətlərə baxılır. 2000 kilometrdən çox avtomobil yolu salınır, körpülərin sayı bəlkə 100-dən çox olacaq. Tunellər 50 kilometr uzunluğunda. Ancaq təsdiq edilmiş layihələr çərçivəsində təsəvvür edin, 50 kilometr tunel nə deməkdir? Yəni, çox tələsirəm mən. Tələsirəm, amma eyni zamanda özümə deyirəm ki, tələsmə olmaz. Hər şey qayda qanunla olmalıdır, tender olmalıdır. Bütün şəhər salma qaydaları təmin edilməlidir. Ona görə bir qədər bu baş planların təsdiqlənməsi, ondan sonra inşaat işlərinin başlanması bir qədər çox çəkir. Əlbəttə ki, məni belə də narahat edir, amma digər tərəfdən biz sıfırdan başlayırıq. Elə bir məkan qurmalıyıq ki, 30 il həsrət içində yaşayanlar üçün bir təsəlli olsun, onlar buna layiqdir. Digər tərəfdən dünyaya da göstərək. Bax, torpağın sahibləri qayıdıb, bax, viran qoyulmuş torpaqlar görün, Gülüstana çevrilib. Eyni zamanda, onu da mən bir dəfə demişəm, bir də demək istəyirəm, orada Qarabağ və Zəngəzurda tətbiq edilən yanaşma ondan sonra bütün ölkə üzrə də tətbiq ediləcək. O cümlədən idarə etmə mexanizmi. İndi biz yeni idarə etmə modeli üzərində işləyirik. Əlbəttə, kadr potensialı çox önəmlidir, amma eyni zamanda yeni strukturlar, daha çevik, daha operativ, bürokratiyaya xoşagəlməz hallara qurşanmamış strukturlar yaradılıb, azad edilmiş torpaqlara. Yəni, bu təcrübəni biz sonra tədricən ölkəmizin digər hissələrinə keçirdəcəyik. Böyük suvarma layihələri bizi ermənilər suyumuzdan da məhrum etmişdilər və 25% su ehtiyatlarımızın mənbəyi Kəlbəcər, Laçın, Zəngilandır və həm o bölgəni su ilə təmin edəcək, o cümlədən içməli su ilə. Eyni zamanda ölkəmizin digər rayonlarına da su borularının çəkilişi nəzərdə tutulur. Yəni, çox geniş miqyaslı planlarımız var və necə deyərlər, Allah nəsib edərsə onların hamısını icra edəcək. Bu, doğrudan da böyük xoşbəxtlikdir. Həm müharibədə qalib olmaq, necə deyərlər, xalqımızın ümidlərini doğrultmaq, eyni zamanda qrup yaratmaq bundan böyük xoşbəxtlik ola bilməz və bir daha bu xalqımızın böyüklüyünü göstərir ki, xalqımız doğrudan da uzun illər ərzində
əyilmədi və öz, necə deyərlər, kimliyini unutmadı və Zəngilan Ağalı kəndində uşaqların o baxışlarını, gülüşlərini görəndə vallahi adam belə uçur sanki. Onlar axı ancaq kitablarda görüblər, məktəblərdə eşidiblər, valideynlərdən, babalarından, nənələrindən eşidiblər. Amma gəliblər ora, torpaq çəkir və keçmiş kökünlərimizin hamısı əminəm ki, qayıdacaq. Cənab Prezident, icazənizlə axırıncı sualı verək sizi yormayaq da, olarmı? Olar. Dünya nizamı son dərəcə bədbin bir təəssüratlar oyadır. Görür ki, problemli vəziyyətdir və uzun sürən böhranlar, münaqişələr nəinki həllini tapmır. Əksinə, bəzi qüvvələrin ucbatından onlar kəskinləşirlər. Və belə olduqda bir deyim yada düşür ki, məkan boşluğu sevmir. Çünki bəzi qüvvələr həqiqətən də boşluğa can atırlar. Bizim məmləkətimizdən fərqli olaraq və sizin rəhbərliyiniz altında Azərbaycan doğrudan da son dərəcə böyük töhfələr verir qlobal inteqrasiya prosesinə və bunu görməmək mümkünsüzdür. Məsəl üçün, ötən il siz İtaliyada səfərdə olarkən Çernobylda dünyada məşhur olan Ambrozotti evi beyin mərkəzinin dəvətini aldınız və orada böyük bir nitqlə çıxış etdiniz və mötəbər auditoriya çox böyük maraqla sizin fikirlərinizi qarşıladı və təbii ki, siz orada ilk növbədə beynəlxalq institutların vəzifələrindən danışdınız ki, onları nəzərə almadan hardasa boşluqlara yol verirlər. Digər tərəfdən öhdəliklərini yerinə yetirə bilmirdilər. Və siz orada çox dəyərli fikirlərinizi səsləndirdiniz. Bax, Azərbaycanın indi yeni formalaşmaqda olan sosial-iqtisadi, qlobal nizam konfiqurasiyasındakı rolunu siz necə təxmin edirsiniz? Və bizim yəqin ki, payımız bu proseslərdə durmadan artacaq. Bax, bu parametrləri necə dəyərləndirmək olar? Bizim xarici siyasətimizin əsas istiqaməti və məqsədi beynəlxalq müstəvidə ölkəmiz üçün daha münbit şərait yaratmaq ki, ölkə daxilindəki proseslər müsbət məcrada davam etsin. Ölkə daxilində uzun illər Azərbaycanda hər hansı bir risklər, təhdidlər yoxdur. Bütün mümkün olan risklər, təhdidlər hüdudlarımızın kənarında formalaşır. Ona görə bu təhdidlərdən özümüzü qorumaq üçün əlbəttə ki, xarici siyasət, o cümlədən hərbi, siyasi siyasət öz rolunu oynamalıdır. Ona görə bizim siyasətimiz həmişə əməkdaşlığa hesablanmışdır. Biz çalışırdıq ki, əgər kimsə bizdən yardım istəyirsə, köməklik göstərək, daha çox dost qazanaq. Bu Qarabağ məsələsini həll etmək üçün əlbəttə ki, biz dünya ictimaiyyətini inandırmalıydıq. Çünki erməni təbliğatı uzun illər bizə qarşı çalışırdı, işləyirdi və münaqişə ilə bağlı təhrif edilmiş fərziyyə artıq oturuşmuşdur. Bunu sındırmaq, dağıtmaq o qədər də asan məsələ deyildi. Və illər keçdikcə biz gördük ki, öz siyasətimizlə biz daha böyük rəğbət qazanırıq. Həm Qarabağ məsələsində haqlı olmağımız artıq dünyanın aparıcı qüvvələr tərəfindən qəbul edildi. Eyni zamanda tərəfdaşlıqda, həm iki tərəfli, həm çox tərəfli tərəfdaşlıqda gördülər ki, biz ləyaqətlə özümüzü aparırıq, verdiyimiz sözə əməl edirik və bizə qarşı olan hörmət də artdı, rəğbət də artdı. Və mən bunun nəticəsi olaraq qoşulmama hərəkatına sədr seçilməyimizi də görürəm bunun nəticəsi olaraq. Çünki bu təsisatda elə ölkələr var ki, bir-biri ilə əzəli, necə deyərlər, dost deyirlər. Amma yekdil fikirlə Azərbaycanı 2 dəfə dəstəklədilər. Həm seçiləndə, həm də ki, sədrlik müddətimiz uzadılanda. Və bu platforma bizə əlavə imkanlar verdi ki, öz niyyətimizi, siyasətimizi göstərək, xüsusilə COVID dövründə həm beynəlxalq tədbirlər, o cümlədən zirvə görüşü, BMT-nin Baş Assambleyasının xüsusi sessiyasının təşkili, 80-dən çox ölkəyə maddi, humanitar yardımın göstərilməsi, bütün bunlar
Azərbaycan tərəfindən edildi və deyə bilərəm ki, dünyada o qədər də çox ölkələr yoxdur ki, bunu bizim qədər edirlər. Və bunu biz təmənnasız edirik. Təmənna nədir? Təmənna odur ki, bizi daha yaxşı tanısınlar, bizi dəstəkləsinlər, bizə lazım olan anda bizim yanımızda olsunlar. Necə ki, biz bunu gördük, bax, danışdığımız bu hadisələr zamanı. İndi isə xüsusilə Rusiya-Ukrayna müharibəsindən sonra yeni düzənin yaradılması artıq labüddür. Bunun başqa yolu yoxdur. Çünki ənənəvi təsisatlar səmərəli qaydada fəaliyyət göstərmirlər və bundan sonra da göstərməyəcəklər. Azərbaycan dəyişdi Qarabağ müharibəsindən sonra, dünya da dəyişdi Rusiya-Ukrayna müharibəsindən sonra. Bax, bu iki dəyişiklik demək olar ki, zaman baxımından paralel gedən proseslərdir. Və biz bu yeni dünyada özümüzü necə görürük, harada görürük, əlbəttə ki, bunu biz çox dəqiq müəyyən etməliyik. Çünki biz həmişə reallığa söykənməliyik və qeyri-real hədəfləri də qarşımıza qoymamalıyıq. Və öz yerimizi də bilməliyik bölgədə və dünyada və yerimizi möhkəmləndirməliyik və yenə də əsas məsələ xaricdən mümkün olan riskləri sıfıra endirmək ki, bu qədər buna müvəffəq olmuşuq və bugün müzakirə mövzusu olan atılan addımlar da məhz buna hesablanır. BMT-yə gəldikdə isə BMT bizim münasibətimiz indi bəllidir. 4 məşhur Təhlükəsizlik Şurasının qətnaməsinin icra edilməməsi bu təşkilatın nüfuzuna əlbəttə ki, əlavə dəyər qatmadı, əgər belə yumuşaq demək mümkündürsə. Amma indiki şəraitdə artıq təkcə biz yox, bir çox ölkələr deyirlər və israrla deyirlər ki, ciddi islahatlara ehtiyac var. Xüsusilə Təhlükəsizlik Şurasının tərkibinə yenidən baxılmalıdır. Mən də bu fikrin tərəfdarıyam. Mən hesab edirəm ki, Təhlükəsizlik Şurasının artıq formatı və bunu tarix göstərir. 80 il bundan əvvəl yaranıb. İkinci Dünya müharibəsindən sonra. İndi faktiki olaraq 3-cü Dünya müharibəsi gedir. Kim bunu necə adlandırsın, bu münaqişəyə qoşulan ölkələrin sayına baxsaq, görərik ki, bu faktiki olaraq 3-cü Dünya müharibəsidir, amma yeni üsulla aparılır. Birinci Dünya müharibəsi də 2-ci Dünya müharibəsindən də fərqlənirdi. İndi 80 il keçib üstündən. Ona görə əlbəttə ki, Təhlükəsizlik Şurasında yeni üzvlər olmalıdır. Və mən hesab edirəm ki, mütləq bir daimi yer müsəlman ölkəsi üçün ayrılmalıdır və bunu İslam Əməkdaşlıq Təşkilatı özü müəyyən etməlidir, o seçim etməlidir. Rotasiya prinsipi əsasında 2 illik ya 3 illik rotasiya prinsipi bir yerdə qoşulmama hərəkatına verilməlidir. Və orada sədrlik edən ölkə, indi mən Azərbaycanı demirəm, bizim sədrliyimiz gələn il başa çatır. Yəni sədrlik edən ölkə o daimi yerdə olmalıdır və əgər veto hüququ qalacaqsa, onda o yeni 2 üzvə veto hüququ da verilməlidir. Çünki qoşulmama hərəkatında cəmləşən ölkələrin sayı 120-dir. Dünya qütbləşib və qarşıdurma dərinləşir. Qərblə Rusiya arasında uçurum dərinləşəcək. Mən belə görürəm. Müharibənin nəticələri əlbəttə ki, buna təsir edəcək. Müharibə başa çatandan sonra. Amma bu qarşıdurma və inamsızlıq uzun sürən bir prosesdir. Və bu boşluq təbii ki, yəni bu vakuum ola bilməz. Və kim ola bilər burada güc mərkəzi? Mən hesab edirəm qoşulmama hərəkatı və İslam Əməkdaşlıq Təşkilatının bir üzvü. Biz qoşulmama hərəkatının institusiyalaşdırılması ilə bağlı çox işlər apardıq. Parlament platforması yaradıldı, gənclər şəbəkəsi və bizim fəallığımız məhz buna hesablanıb. Çünki bu təsisat, bunun potensialı var. Sadəcə olaraq
liderlik lazım idi və hesab edirəm ki, Azərbaycan timsalında bütün ölkələr bu liderliyi gördü və bizim qoyduğumuz artıq siyasət bizdən sonra da davam etdirilməlidir. Yəni biz imkan verməməliyik ki, qoşulmama hərəkatı yenə də əvvəlki səviyyəyə düşsün ki, heç bir yerdə adı da yoxdur, sayan da yox idi. Açıq danışmalıyıq. Bax, belə və əlbəttə ki, ölkəmizin yerini düzgün seçməliyik. Qeyri-real hülyalarla dolu bir hansısa hədəf qoymamalıyıq. Real bizim maraqlarımız təmin edilməlidir. Maraqları təmin etmək üçün bizdə imkanlar var. Həm siyasi, həm iqtisadi, həm hərbi, həm diplomatik istənilən imkanlar var. Biz öz gücümüzdən çox ehtiyatla istifadə edirik və uzun məsafəyə qaçan atletlər adətən öz qaçış tempini elə ayarlayırlar ki, nəticədə birinci olsunlar. Biz də elə ona bənzəyən bir stayirik, amma lazım olanda sprinti də işə salırıq. İcazənizlə, Cənab Prezident, çox sağ olun. Təşəkkürlər. Çox biz mütəəssir olduq bu günləri nəyə görə? Çünki biz tez-tez informasiya bolluğunu görürük, amma həm də onunla bərabər həqiqət qıtlığı özünü əks etdirir. Bu gün isə tam əks mənzərənin biz şahid olduq sizin sayənizdə. Sizə artıq dərəcədə minnətdarıq ki, bizə vaxt ayırdınız, çox maraqlı söhbətə görə. Və bir də ki, əlbəttə, hamımız daha çox proqnozlarla bağlı sizin fikirlərinizi gözləyirdik, çünki yeni il başlayıb. Təbii, zənnimcə 2023-cü il heç də asan olmayacaq, bəlkə də çox çətin olacaq, ancaq Azərbaycanın uğurları ki, onların üzərində siz durursunuz. Onlar bizə əminlik verir ki, bəli, biz yeni çağırışlarda, yeni sınaqlarda, allı açıq şəkildə, uzaq şəkildə qarşılaya biləcəyik. Çünki sizin uğurlarınız bizim xalqımızın, bizim dövlətimizin uğurlarıdır və o uğurlar bizə ruh verir. Çox sağ olun, yorulmayın və müvəffəq olun həmişə. Sağ olun, sizə təşəkkür edirəm. Verdiyiniz suallara görə mənə imkan verdi ki, bu vacib mövzularla bağlı biz danışaq. Düzdür, mən tez-tez Azərbaycan ictimaiyyətinə müraciət edirəm və hesab oluna bilər ki, bütün vacib olan mövzularla bağlı fikrimi bildirirəm. Həmişə belə olub. Amma müsahibənin də öz formatı var, öz xüsusiyyəti var. Bir çıxışda, yaxud da ki, bir neçə çıxışda bəlkə də bütün bu məsələləri əhatə etmək mümkün deyil. Çünki çıxışlar adətən bir qayda olaraq hansısa bir mövzuya aid olur, hansısa tədbirdə. Və bir şey də demək istəyirəm ki, mən şübhə etmirəm ki, biz istədiyimizə nail olacağıq. Çünki yenə də deyirəm, bizim keçmişimiz, hədəfə doğru getdiyimiz sürət və nəticələr bunu deməyə əsas verir. Və əminəm ki, 2023-cü ildə bizi çox yaxşı anlar gözləyir. Çünki bilirsiniz, dünyada mümkün olmayan bir şey yoxdur. Qayıdırıq həmən bu Laçın, Xankəndi yolundakı bu aksiya. Kimin ağlına gələ bilərdi ki, 2022-ci ildə müharibədən cəmi 2 il sonra artıq tamamilə yeni bir vəziyyət yaranacaq. Yaxud da ki, sentyabra qayıdaq. Kimin ağlına gələ bilərdi ki, bugün Ermənistan haqsız olaraq bizi işğalda ittiham eləyəcək. 2 il, 3 il bundan əvvəl əgər kiməsə bunu desəydin, deyərdim ki, sən deyəsən başın xarab olub da belə sadə dillə desək. Amma mümkün olmayan heç nə yoxdur, bizim əlimizdədir. Amma biz ədaləti istəyirik. Ancaq ədaləti, pozulmuş ədaləti bərpa edirik. Hələ tam bərpa etməmişik, amma bərpa edəcəyik. Mənim şübhəm yoxdur. Və əminəm ki, Azərbaycan xalqı da bu nikbinliyi bölüşür. Bir daha sağ olun. Sağ olun, çox sağ olun. Təşəkkür ederim.